Axşamınız xeyir, dəyərli izləyicilər, Söz Arası proqramı ilə hüzurunuzdayıq. Bugün üçün ən əhəmiyyətli sayılacaq məsələləri müzakirə edəcəyik. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli ilə. Axşamınız xeyir, Əli bəy, xoş gördük. Salam, Qənimət bəy, salam, hörmətli tamaşaçılar. Heç yadıma da düşmür ki, sonuncu dəfə nə vaxt biz canlı yayımda olmuşuq. Dəyərli izləyicilər, deməli, əlbəttə dediyim kimi, bir xeyli ciddi, əhəmiyyətli, ictimai diqqətə səbəb ola biləcək məsələlər var ki, bu məsələləri müzakirə edəcəyik indi Əli Kərimli ilə. Maltada jurnalist Dafni Qaliziyanın 2 il öncə terrorla öldürülməsinin istintaqı həlledici mərhələyə gəlib çıxır. Bu məsələni açıq son günlər mən çox intensiv şəkildə həm özüm nəzarətdə saxlayıram, həm də çalışıram müzakirə edək. Bu hadisə ilə bağlı əksər xəbərlərdə Azərbaycan hakimiyyətinin bu cinayətlə əlaqəsi araşdırma mövzusudur. Əlbəttə, biz də bu axşam həmin mövzuda ətraflı danışacağıq, ancaq təbii ki, tək bu mövzuda yox. Ötən həftə çox saylı Avropa qurumlarından Azərbaycana insan haqları ilə bağlı da çağırışlar olub. Avropa Birliyi insan haqlarını pozan məmurlara qarşı da öz Magnitski aktına bənzər sanksiya qanunu tətbiq eləyəcəyini bildirib, bütün bunları və gündəmdə olan başqa məsələləri də indi dəyərli Əli bəy Kərimli ilə müzakirə edəcəyik. Saygılı izləyicilər, lütfən siz də bir qədər aktiv olun, bu proqramı bəyənin və paylaşın. Yeri gəlmişkən, hər iki kanalda bizi izləyən izləyicilərə müraciət edirəm. Qeyd edeyim ki, bu proqramı Azərbaycan Saatı YouTube kanalından, Əli Kərimli Facebook səhifəsindən və Sevinç Osman qızı YouTube kanalından biz indi hal-hazırda sizə təqdim edirik. Ancaq əvvəlcə, əlbəttə dediyim kimi, bir çoxlu məsələlər ki, sadaladım, bunları bir qədər sonra müzakirə edəcəyik. Yəqin diqqətli izləyicilər bilirlər ki, mən son günlərdə bütün proqramları, demək olar ki, hüquq müdafiəçisi, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü və hazırda koma vəziyyətində olan Oqtay Bəygüləliyevin səhhəti haqqında, sağlıq durumu haqqında faktlar, məsələlərlə başlayıram. Bu gündə yəqin ki, elə ilk növbədə bu məsələyə toxunacağıq. Oqtay bəyin səhhətində hər hansı yenilik varmı Əli bəy? Oqtay bəyin müalicəsinin maliyyələşməsi nə yerdədir? Bu arada Oqtay bəyin bu ağır vəziyyəti deyəsən Azərbaycandakı bəzi ictimai fəallara Heydər Əliyev fonduna bir qədər yaltaqlanmaq fürsəti də yaradıb. Artıq deyəsən, hətta elə adamlar qeydə olub ki, hakimiyyəti Oqtay bəylə bağlı bütün şübhələrdən kənarda saxlamaq üçün özlərini ictimai nifrətin qarşısına atmağa belə hazırdılar. Bu barədə də əlbəttə fikrinizi bilmək istəyəcəm. Bir də bildiyim qədər sabaha təyin olunmuş xeyriyyə marafonu var. Bu xeyriyyə marafonu ilə bağlı məsələni bir daha bütün izləyicilərimizin diqqətinə çatdırıram. Başqa tərəfdən isə hər halda Heydər Əliyev fondu da könüllü-könülsüz elan etdi ki, müalicənin maliyyələşdirməsini davam etdirəcək. Bu şəraitdə də xeyriyyə marafonu yenə dəmi keçiriləcək. Bunlar mənim Oqtay bəylə bağlı verəcəyim suallar idi, Əli bəy. Buyurun. Çox sağ olun, Qənimət bəy. Mən də sizə təşəkkür edirəm ki, hər proqramınızda hörmətli Oqtay bəyi nəzərinizdə saxlayırsınız. Oqtay bəy Azərbaycan üçün, xüsusilə də əzilən azərbaycanlılar üçün hər şey etmiş bir şəxsiyyətdir. İndi onun vəziyyəti ağır olaraq qalır. Heç bir yaxşılaşma yoxdur səhhətində. Xüsusi pisləşmə də yoxdur. Ümidimiz Allahadır. Hal-hazırda müalicəsi davam edir Ankaradakı Amerika xəstəxanasında. Sizin qaldırdığınız suallar çox aktual suallardır. Razıyam ki, bugün bu vəziyyətdə belə Oqtay bəyin vəziyyətini təhrif eləmək istəyənlər var, onun başına gələnlərlə bağlı ictimaiyyəti çaşdırmaq istəyənlər var. Mən detallara keçmək istəmirəm, sadəcə bəzi mülahizələrimiz qeyd etməklə digər sizin suallarınıza keçmək istəyirəm. Əvvəla, Oqtay bəyin başına gələnlər sadəcə bu son qəza ilə məhdudlaşmır. Oqtay bəy məhz siyasi fəaliyyətinə görə, xüsusilə də işgəncələri araşdırıb ifşa etdiyinə görə dəfələrlə Prokurorluq və Daxili İşlər Nazirliyinə çağırılıb, ona xəbərdarlıqlar edilib.
Bu faktdırmı? Faktdır. Oktay bəy fəaliyyətinə görə siyasi məhbus həyatı yaşayıbmı? Yaşayıb. Oktay bəyin övladını bıçaqlayıblar, sonra da onun özünü günahkar çıxardıb tutmaq istəyiblər və çətinliklə ölkəni tərk edib. Faktdırmı? Faktdır. Bütün dünya bilir bunu. Və Oktay bəy özü bu qəzaya düşməzdən öncə video müraciətində izlənildiyini və təhdid olunduğunu deyir. Faktdırmı? Faktdır. Bütün bunların hamısına necə göz yummaq olar? Qaldı ki, həmin o avtoqəza, bilirsiniz Qənimət bəy, mən əlbəttə ki, hüquqşünasam, intuisiyamla, ilk ağlıma gələnlə heç vaxt hökmlər vermirəm. İçimdə əlbəttə ki, çox ciddi şübhələr var ki, o qəza təsadüfü deyil. Amma dediyim səbəbdən, bütün materiallarla tanış olmadığıma görə, mən onu da heç iddia eləmirəm ki, bu bir mənalı şəkildə elə məhz deməli sifarişlə vurulub. Bunu bir müddət sonraya saxlayaq, çünki bizə indi istintaq o materialları vermir. Elə qənaətə gəlmək üçün çoxlu məlumatları almaq lazımdır. Həmin sürücünün bütün telefon danışıqlarını, hərəkət trayektoriyasını, özünün kimliyini, bütün bu məsələləri hakimiyyət bizimlə paylaşmayacaq və ona görə də burada dəqiq deyil məsələ. Fərziyyələrdən söhbət gedə bilər. Amma axı ondan sonra baş verənlər fakt, nədir fakt? Bugün Oktay bəyin müalicə aldığı həmin Amerika xəstəxanasında həkimlər, yəni Bakıdakılardan daha peşəkar hesab olunan həkimlər özləri təsdiq edirlər ki, Oktay bəyin əməliyyatı gecişdirilib. Fərq yoxdur hansı xəstəxanada gecişdirilib, necə gecişdirilib, niyə gecişdirilib, kim gecişdirilib. Amma bu faktı artıq daha peşəkar həkimlər fakt kimi təsdiq edirlərmi? Yəni bu Əli Kərimlinin, Qənimət Sahidin, Oktay bəyin başqa bir dostunun, ailəsinin iddiası deyil. Bu həkimlərin, peşəkar həkimlərin gəldiyi qənaətdir ki, Oktay bəy bu vəziyyətə ona görə düşüb ki, onun əməliyyatı gecişdirilib. Başqa bir məsələ. Oktay bəy bu qəzaya uğradıqdan sonra Oktay bəy ilə bağlı Daxili İşlər Nazirliyinin açıqlamaları var. Mən bu barədə bir neçə dəfə yazmışam. Həmin açıqlamalarda Oktay bəyin az ağır xəsarətə məruz qaldığı göstərilir və cinayət işi də az ağır cinayət işi ilə bağlı açılıb. Baxın, əgər Oktay bəyin xəsarəti az ağır idisə, niyə bugünə düşüb? Deməli, az ağır söhbəti doğru idisə, onda səhiyyə bunu bugünə salıb. Yox, əgər elə əvvəldən aldığı zərbə çox ağır idisə, onda Daxili İşlər Nazirliyinin açıqlamasında və başladığı cinayət işində niyə az ağır cinayətdən söhbət gedir? Bunların hamısı Oktay bəyə bir qərəzdən söhbət gedirmi? Bunu həm də biz nə üçün danışırıq? Bilirsiniz, hakimiyyətin Oktay bəyin qarşısında böyük bir məsuliyyəti var. Bax, onun üçün mən bunları vurğulayıram. Və onu başa düşərək görünür, Heydər Əliyev fondu onun müalicəsini öz üzərinə götürdü. Nə zaman götürdü? Artıq bir iş adamı mən bu işin xaricdə, Türkiyədə müalicəsini üzərimə götürürəm deyəndən sonra. Deməli, indi iki qat oldu bu fondun məsuliyyəti. Bir tərəfdən yuxarıda sadaladığım Oktay bəyə son siyasi fəaliyyəti ilə bağlı qərəzli münasibət, sonra səhiyyənin yaratmazlığının onu gətirib, ölümün bir addımlığına gətirib çıxarması, sonra da bu potensial sponsordan onu kənarlaşdırıb, sinələrini veriblər qabağa ki, biz eləyirik. Bütün bunlardan sonra fondun mənəvi haqqı yoxdur işi yarımçıq qurusun. Bax, bunu vurgulamaq istəyirəm. Bunu vurgulamaq istəyirəm, ona görə də hesab edirəm ki, bizim mövqeyimiz doğrudur. Fond başladığı işi axıra çatdırmalıdır. İndi ictimai müzakirələrdən sonra elan olunub ki, belə çox qəribə bir açıqlama veriblər, tam aydın da deyil. Həkimlərlə məsləhətləşəcəyik və maliyyələşmə davam edəcək. Əvvəl deyirlər 20 gündən bir, sonra elədilər 10 gündən bir. İndi burada da qeyri-müəyyənlik saxlayırlar, bilirsiniz. Bu adamın həyatına, qurtarmağına şans olan müddətcə bu adamın müalicəsi davam etməlidir. Necə yəni ki, biz 10 gündən bir baxacaq bu işə? Ona görə də qeyri-müəyyənlik qalır və hesab edirəm ki, Oktay bəyə yardım üçün elan olunmuş sabahki bu xeyriyyə marafonu davam etməlidir. Açıq ailəsi ilə də danışmışam, onların da fikri belədir. Və nə ilə əlaqədardır? İndi mən burada biraz fikir qarışmış soydaşlarımıza müraciət eləmək istəyirəm ki, bəziləri düşünür ki, yaxşı, motivindən asılı olmayaraq, əvvəl nə deyirdilər, sonra nə deyirdilər asılı olmayaraq, hər halda sonuncu məlumat verilədi ki, Heydər Əliyev fondu maliyyələşməyə davam elətdirəcək. Onda bu marafon nəyə lazımdır? Onu izah eləmək istəyirəm. Birincisi, fonddan verilən açıqlamalar bir mənalı deyil. Müalicə sona qədər davam edəcək açıqlaması yoxdur.
hər 10-15 gündən bir baxılacaq bu məsələyə. Birdən növbəti 10-15 gündən sonra dedilər ki, daha bu qədər bizdən yetər. Çox ki, indi daha 30 gün oldu, məsələn 40 gün oldu, bizimki bura qədər idi. Biz davam etmirik, onda nə edəcəyik biz? Bizim heç olmasa müəyyən bir rezerv olmalı. Bizim deyəndə ailənin, bu birbaşa heç kimin ağına başqa bir şey gəlməsin. Birbaşa hesablar, Oktay bəyin həyat yoldaşının adına açılıb bütün hesablar, başqa heç kimin adına heç bir hesab yoxdur. Olsa da inanmayın ona, söhbət birbaşa Oktay bəyin həyat yoldaşının adına açılmış hesablardan getməlidir. Deməli, ora pul toplanmalıdır ki, biz hamılıqla bu işdə qoşulmalıyıq ki, ailənin müəyyən rezervi olsun. Bax, bunun üçün lazımdır. Sabahki marafonda iştirak eləmək və heç marafona gəlmədən, marafon simvolikdir. Bank hesabları var, çox sağ olun, tez-tez göstərirsiniz. Firuzə xanımın adına olan bu bank hesablarına hər yerdən o pulları köçürmək olar. Mən bilən ailə çalışır ki, onun elektron formada köçürülməsi imkanları da daha da asanlaşdırılsın. Kimin imkanı var sabahları saat 11-dən axşama qədər Müsavat Partiyasının qərargahında xeyriyyə marafonuna şəxsən gəlib iştirak eləsin, bank vasitəsilə köçürsün, başqaları vasitəsilə yardımını eləsin. İkinci ağıllarda yaranan suala da cavab vermək istəyirəm açıqın. Kimsə fikirləşər ki, yaxşı, ictimai diqqət var və Heydər Əliyev fondu ola bilsin ki, maliyyələşməni də sona qədər davam elətdirsin. Yarı yolda buraxmasın Oktay bəy. Çox yaxşı olar bu. O zaman nə olacaq bəs? İndi orada tutaq ki, biz müəyyən miqdarda pul topladıq. Bilirsiniz, əziz həmvətənlər, sizə açıq danışmaq istəyirəm. Oktay bəy elə hava salınıb ki, Oktay bəy təki Allahın lütfü ilə özünə gəlsin, komadan çıxsın, hələ onun bərpası çox müalicə və çox pul tələb eləyəcək. Onun bərpası da çox ağır bir proses olacaq. Aylarla, hətta bəlkə illərlə onun müalicəyə ehtiyacı olacaq. Ona görə də o barədə də fikirləşməyin. Əgər təki Oktay bəyin həmin Amerikan klinikasındakı xərclərini indiki fond axıra qədər maliyyələşdirsin, Oktay bəy özünə gəlsin və həmin pul da onun rehabilitasiyasına xərclənər. O barədə də bir narahatçılığımız olmasın. Ona görə də hesab edirəm ki, bu məsələ ilə bağlı indi hamımız ona yönəlməliyik ki, biz fədakar bir ictimai siyasi xadimi millət olaraq necə xilas eləyəcəyimizlə bağlı hamılıqla düşünək. Çox sağ olsun bu internet televiziyalar, o cümlədən sizin kanal Qənimət bəy çox diqqət yetirirsiniz bu məsələyə. Hər bir soydaşımıza səslənirəm ki, bu bizim üçün millət olaraq həm də bir imtahandır. Özünü millətinə fəda etmiş bir fədakar insanı biz bircə səylərimizlə xilas eləyə biləcəyikmi? Bu bircə səylər təkcə xeyriyyə üçün pul ödəməkdən keçmir. Bu da var, amma tək bundan keçmir. Onu diqqətdə saxlamaq, onu dövlətin diqqətində saxlamaq, onun haqqının pozulmamasına nail olmaq və bunun üçün ictimaiyyəyi yaratmaq da bu işə köməkdir. Mən sizə təşəkkür edirəm bu diqqətinizə görə. Təşəkkürlər Şüəli bəy, dəyərli izləyicilər, lütfən siz də bir qədər aktiv olun. Həm də bu proqramın girişində aktiv olmağınızı xahiş edəcəm. Bəyənin və paylaşın, dəyərli izləyicilər, bu proqramı. Əli bəy, bugünlərdə Avropa qurumlarından ard-arda sərt açıqlamalar gəlir. Azərbaycanda siyasi məhbuslar mövzusu yenidən əsas gündəmə çevrilib. Siyasi məhbuslar məsələsinin yenidən gündəmə gəlməsi nə ilə bağlıdır və sizdə hansısa ümidlər yaradırmı ki, bu problem nəhayət həllini tapa bilər? Çox sağ olun, Qənimət bəy. Doğrudan da son elə bir həftənin ərzində ard-arda çox nüfuzlu şəxslərdən və qurumlardan siyasi məhbuslarla bağlı açıqlamalar gəldi. Avropa Şurasının İnsan Haqları üzrə komissarı Dünya Miyatoviç Azərbaycana səfərinin yekunları ilə bağlı hesabat hazırladı və orada bütün siyasi məhbusların azad olunmağını istədi. İfadə azadlığının üzərində xüsusilə dayandı, jurnalistlərlə bağlı haqqında geniş açıqlama verdi, təsdiq elədi ki, həqiqətən də Azərbaycanda məhz siyasi məhbuslardır bu bircə işçi qrupun müəyyənləşdirdiyi şəxslər və o şəxslərin dərhal və qeyd şərtsiz azad olunmağını istədi. Bu çox ciddi bir mövqeydir. Bu günlərdə biz Avropa Şurasının xüsusi məruzəçisi, artıq siyasi məhbuslar üzrə məruzəçisi Suna xanımın deməli, hesabatının ilkin variantı ilə tanış olduq. Ona aşpa sesiyasında baxılacaq. Həmin o ilkin hesabatda layihə deyək də buna. Layihədə də çox xeyli dərəcədə obyektiv məqamlar var idi. Həmin hesabatda da deməli, Suna xanım belə bir mövqeyi seçib ki, özü ayrıca siyahı hazırlamasın.
o araşdırmalardan sonra belə qənaətə gəlir ki, Azərbaycandakı hüquq müdafiəçilərinin, vətəndaş cəmiyyəti fəallarının birgə işçi qrupu ki var, siyasi məhbusların vahid siyahısını hazırlayır, həmin siyahıya istinad etsin. O açıq ifadə edir hesabatında ki, həmin siyahı etibarlı siyahıdır və o araşdırmalardan sonra belə qənaətə gəlib ki, həmin siyahı olduğu kimi Avropa qurumları tərəfindən dəstəklənsin. Son məlumata görə həmin siyahıda 112 nəfərdən söhbət gedir. Yəni, Sunaxanın faktiki həmin o işçi qrupunun 112 nəfərlik siyahısının arxasında durub və o siyahını müdafiə edib və onların hamısının siyasi məhbus olduğunu vurğulayıb, onların hamısının azadlığa çıxmağını vurğulayıb. Çox maraqlıdır ki, həmin hesabatda Azərbaycanda geniş yayılmış işgəncələrə də yer ayrılıb. İşgəncələrlə bağlı hesabatda xüsusilə kəskin fikirlər var. Çox təqdirə layiq haldır ki, siyasi məhbuslar üzrə məruzəçinin hesabatında inzibati həbslərə də yer ayrılıb. Bax, bunu xüsusi vurğulamaq lazımdır, çünki hökumət öz aləmində dünyanı aldadırdı. Bir aylıq həbslərlə siyasi məhbus siyahısını genişləndirmədən, təkcə deməli Azərbaycan Xalq Cəbhəsinin son məlumata görə səhv etmirəm ki, 94 nəfər üzvü, bir nəfər səhv ola bilər, ona görə deyirəm, ya 93-dür, ya 94-dür, deməli bu ilin ərzində inzibati qaydada həbs olunur. Təsəvvür edirsiniz rəqəmi? 93 deyək hər ehtimala qarşı. 93 nəfər bir il, başa çatmamış bir ildə yalnız bir partiyanın fəalları inzibati qaydada həbs olunurlar və inzibati həbslər faktiki represiya silahına çevrilir. Və bu da Suna xanımın hesabatında öz əksini tapıb və çox başqa maraqlı məqamlar da var Suna xanımın hesabatında. Bu da prinsipial addımdır. Və nəhayət, Avropa Şurasının hüquqi məsələlər üzrə komitəsi və insan haqları komitəsi o da xüsusi bir açıqlama ilə çıxış edib Azərbaycan hakimiyyətindən siyasi məhbusların azad olunmağını tələb etdi. Onların da açıqlamasında çox açıq şəkildə qoyulurdu ki, təəssüf ki, Azərbaycanda bu gündə insanlar məhz siyasi motivlərlə həbs olunur və məhkəmələr həmin bu siyasi həbslərin əlində alətə çevrilir və məhkəmələr bu siyasi həbslərdə iştirak edir. Bunu da deməli Avropa Şurasının Hüquq Məsələləri və İnsan Hüquqları Komitəsi elan etdi. Yəni bir həftənin ərzində 3 nüfuzlu subyektdən siyasi məhbuslarla bağlı açıqlamalar gəldi. Birinci, mən bunu çox müsbət addım kimi qiymətləndirirəm. Onların hər birinə təşəkkür edirəm və bu bizdə əlbəttə müəyyən bir optimizm yaradır ki, siyasi məhbuslarla bağlı hakimiyyət hansısa bir addımlar atmalıdır. Niyə görə bu məsələlər indi biraz da aktuallaşıb? Çünki hökumət verdiyi sözləri tutmur. Baxın, siyasi məhbuslarla bağlı Avropa Şurasının çoxsaylı qətnamələri var. Avropa Birliyinin İki çox sanballı qətnaməsini mən indi xatırlatmaq istəyirəm. Əvvəla, Avropa Birliyi parlament səviyyəsində 2018-ci ilin 4 iyununda qətnamədə qət eləyib ki, Azərbaycan bütün siyasi məhbusları azad etməyənə qədər Azərbaycanla hər hansı strateji tərəfdaşlıq sazişi ratifikasiya olunmayacaq. Baxın, nə vaxtdır bu? 2018-ci 4 iyun. Və 2019-cu ilin yanvar ayında bizim o mitinglərimizə bir neçə gün qalmış, Mehman Hüseynov və digər siyasi məhbuslarla bağlı qəbul etdiyi qətnamədə də bir daha həmin mövqeyi tələb edir. Və mən bir neçə dəfə çıxışlarımda vurğulamışam ki, Azərbaycan hakimiyyəti bu bizdə qeyri-formal bir məlumat idi. Rəsmi məlumat deyildi, amma bizə bu məlumat sızdırılmışdı ki, Azərbaycan hakimiyyəti ilin axırına qədər bu problemi həll edəcəyini prinsipcə Avropa qurumlarına vəd eləmişdi. İndi nə baş verdi? İlin axırı yaxınlaşmış. İlham Əliyev öz aləmində Avropa qurumları ilə dava saldı. Avropaya inteqrasiya etmirik, Avropa filandır, Avropada müsəlmanların hüququ pozulurmuş və s. və ilaxır. İndi məncə Avropa qurumları Azərbaycan hakimiyyətinə xatırladırlar ki, iş söhbətdən keçər. Sizin bu barədə öhdəliyiniz var və bizim də qətnamələrimiz var. İl tamam olur və ilin sonuna siyasi məhbuslarla bağlı addımlar atılmalıdır. Addımlar mütləq atılacaqmı? Atılsa yaxşı olar, atılmaya da bilər. Amma məncə bu son baş verənlər onun anonsudur. Hökumətə onun anonsunu eləyirlər ki, bu hər şeyin bir həddi var və əgər müvafiq vəd olunmuş addımlar atılmayacaqsa, yəqin ki, ritorikada sərtləşəcək. Daha sərt qətnamələr, daha sərt məsələlər gələ biləcək və o cümlədən indi açıq Avropa qurumları müəyyən başqa vasitələr də artıq bilirlər, əllərində artıq
elə bir instrumentlər də yaranır və sanksiyalar da gündəmə gələ bilər. Siz elə başlığa qoymuşsunuz bu məsələni. Sanksiyalar da gündəmə gələ bilər. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti daşı ətəyindən tökməlidir. Artıq o zaman deyil, siyasi məhbuslarla xalqı qorxutmaq, xalqı qəfəsdə, məhbəsdə saxlamaq siyasəti özünü doğrultmur. Dünyadan təcrid olunursan, dünya üstünə gəlir və gələcək. Ona görə də siyasi ambisiyalara görə, vəzifə pərəstliyə görə, ailə hakimiyyətini qoruyub saxlamağa görə bu insanlarla sona qədər düşmənçilik etmək lazım deyil. Həbs olunmuş siyasi məhbuslar hamısı azad edilməlidir. Təşəkkürlər Əlbəy. Yeri gəlmişkən bu Tor Hildsunna Evartsot Girş adlı xanımın məruzəsində Talib Ağırzadə və Nardaran işi üzrə həbs olunmuş şəxslər də siyasi məhbus elan edildi. Məncə bu da çox önəmli məsələdir. Həm bir neçə baxımdan o cümlədən də elə İlham Əliyevin bu Avropanı anti-İslam olunmaqda ittihamları ilə bağlı, başqa da elə yerli bizim digər səviyyələrdə də bu məsələnin üstündə bir qədər, belə deyək, obrazlı və jargonla desəm, xaltur eləmək istəyənlər vardı. Çox önəmli hadisədir hər halda bu. Məncə bunu siz də belə qiymətləndirirsiniz. Əlbəttə, Qənimət bəy, bu məsələ bizim üçün açığı bir neçə qat, belə deyək, pozitiv xəbərdir. Niyə görə? Biz Nardaran hadisələri olandan dərhal sonra biz Milli Şura, Xalq Cəbhəsi olaraq bu işin əsl mahiyyətini ictimaiyyətə açıqladıq. Dedik ki, bu insanlara qarşı bir burama ittihamlar var. İrəli sürülmüş ittihamlar məhkəmədə təsdiqlənməyib. Çünki biz o işdə xüsusilə də indi Fuad bəy iştirak edirdik, tam olunurdu. O prosesi demək olar ki, bütün iclaslarını biz izlədik. Mətbuata da məlumat verildi bütün iclaslarla bağlı. Məhkəmədə xarici diplomatlar da iştirak elədi. Və hamının gəldiyi qənaət bu oldu ki, irəli sürülmüş o ittihamlar sübut olunmur. Amma hökumət nə etdi? Hökumət bizi neçə ildir artıq, deməli, dini radikalları müdafiə edirsiniz şantajı altında saxlayır. Xalq cəbhəsinə qarşı neçə ildir bu iftiranı aparırlar. Gördünüz, axırıncı dəfə, məsələn, Rüfət Səfərov, tanınmış ictimai fəal, açıqladı ki, ondan tələb edirlərmiş ki, Əli Kərimlinin İranın radikal dini dairələri ilə bir olması haqqında ifadə versin. Ondan əvvəl təqribən Tofiq bəydən də onu istəmişlər, amma Tofiq bəydən üstəlik həm də Amerika və Ermənistanın da xüsusi xidmət orqanlarına mənim işlədiyim haqqında izahat verməsini istəyirlərmiş. Baxın, ondan barıtı çox istəyirlər. Bəli, barıtı çox eləmişdilər. Bəli, neçə ildir ki, bu şantajla bizim üstümüzə gəlirlər. Yox bir xalq cəbhəsi, Milli Şura, terrorçuları müdafiə edir, radikal İslamçılarla bir yerdə sabitliyi pozmağa hazırlaşır. Kim üçün bunu edirlər? Daha çox xaricilər üçün, Avropa üçün, Qərb üçün. Çünki Azərbaycanlılar onsuz da bilir vəziyyətini. Azərbaycanlılar bilir ki, Milli Şura, Xalq Cəbhəsi bir mənalı şəkildə Azərbaycanın avro-inteqrasiyası üçün çalışır. Bu bizim strateji seçimimizdir. Kiminsə xatirinə yox, bizim öz seçimimizdir. Millətimizin xatirinə olan seçimdir. Və bizim keçirdiyimiz mitinglər milli bayraq altında keçirilir və orada yalnız Avropa Birliyi bayrağı olur. Çünki biz o strateji seçimimizi istəyirik, hər kəs bilsin. Deməli, bu baxımdan aparılan kampaniyanın çürük bir kampaniya olduğu çıxdı ortalığa. Çünki daha əvvəl ABŞ Dövlət Departamenti və ABŞ Dini Azadlıqlar Komitəsi Talib Ağırzadə və Nardaran işi ilə həbs olunanların siyasi motivli həbsini vurğulamışdı artıq. İndi də Avropa qəbul edir. İndi kimin yanında həmin adamlardan radikal, terrorist və s. düzəldirlər? Keçmədi. Keçmədi. Bu məsələdə açıq deyək bunu. Bizim hökumətlə mübarizəmizin bu epizodunda biz faktik qalibik. Onlar istəyirdilər ki, Talib Ağırzadə və Müsəlman Birliyi hərəkatını dünyaya terrorçu radikal kimi təqdim eləsinlər. Biz həqiqəti qoyduq ortalığa və həmin Avropa və Qərb bütövlükdə yeri gəlmişkən bunu bizim dindar cəmaatımız yaxşı-yaxşı nəzərə almalıdırlar. Bax, həmin Avropa və Qərb Azərbaycanın müsəlman güyə hökumətinin atdığı şəri qəbul eləmədi. Dedi, yox, bu adamlar günahsızdırlar, bunlar siyasi məqsədlərlə həbs olunurlar. Və bunu hər vaxt bunu elan elədilər. Elə bir vaxtda ki, İlham Əliyev heç bir argument tapmayıb Avropanın İslam düşmənçiliyində ittiham edir. Yer gəlmişən, heç kimin ağına gəlməsin ki,
bu bir neçə günün ərzində Avropada qəsdən jest edib ona. Elə deyil. Əvvəla vurğuladım ki, mən Avropa səfirləri məhkəmədə iştirak ediblər. İkincisi, Suna xanım gəlib burada həmin adamlarla görüşəndə, o cümlədən, deməli, Abbas Hüseynlə görüşüb, Mövsim Səmədovla görüşüb, bu yay aylarıdır, bir neçə bundan qabaq idi. Və bu hesabat hazırlanıb əvvəlcədən, yəni İlham Əliyevin bu anti-Avropa bəyanatına bizim bu bəzi adamlarımız var, çox konspirasiya meyillidirlər. Aha, orada İlham Əliyev deyib ki, Avropa anti-İslamdır, buradan da Avropa tez gəlib bizim müsəlmanlara sahib çıxıb, elə deyil. Bu sənəd çoxdandan hazırlanıb, indi artıq təqdimatı gedir bunun. Bax, bunu hər kəs bilməlidir. Deməli, bu çox önəmlidir. Ona görə ki, Azərbaycandakı məhbus Milli Şuranın sahib çıxdığı, Milli Şura tərəfindən dünyaya məhz siyasi məhbus kimi təqdim olunan inanclı şəxslərin doğrudan da siyasi məhbus olduğunu Avropada qəbul edir. Bu çox önəmlidir. İki, İlham Əliyevin anti-Avropa bəyanatlarını özünü doğrultmur, Avropa heç də anti-İslam deyil. Üç, nə qədər zərbə vursa da Azərbaycan vətəndaş cəmiyyətini İlham Əliyev sarsıda bilməyib. Çünki fikir verin, Suna xanımın, mən adı ilə deyirəm ki, asan olsun Qənimət bəy. Deməli, həmin bu hesabatında yerli hüquq müdafiəçilərinin hesabatına istinad olunub. Həmin o yerli hüquq müdafiəçilərinə də minnətdar olmaq lazımdır ki, belə bir qaramat şəraitdə, belə bir represiya şəraitində hər halda onlarla tanınmış hüquq müdafiəçisi, jurnalist, ictimai xadim yığışıblar, bu hesabata hazırlayıb dünyaya təqdim ediblər, qorxmayıblar bunu eləməkdən. Onlara da təşəkkür düşür. Və yer gəlmişdən, elə bu gün idi, bu gün deyə dünəndir məlumat yayıldı, Mövsüm Səmədovla bağlı Avropa Məhkəməsinin qərar verdi. Azərbaycan İslam Partiyasının sədri, artıq 8-9 ildə həbsdə olan Mövsüm Səmədovla da bağlı qərarı kim verdi? Avropa İnsan Haqları Məhkəməsi. Onun haqsız yerə, tamamilə başqa motivlərlə həbs olunduğunu Avropa Məhkəməsi təsdiq elədi və Azərbaycan hökumətini cərimələdi. Ona görə də yer gəlmişkən, bu xəbərlərin bizim üçün daha uzun müddətli belə deyə, çıxan nəticələri var. Bu ondan ibarətdir ki, bugün Azərbaycan müxalifətinin avantqardı olan Milli Şura, onun tərkib hissəsi olan Xalq Cəbhəsi, inanclı inansız demədən bütün vətəndaşlarına sahib çıxıb bərabər yanaşır. Və bugün bizim Azərbaycan üçün istiqamət təklif elədiyimiz Avropada yenə inanclı inansız demədən hamıya hüququn gözü ilə baxır və günahsız həbs olunmuş, şərlənərək həbs olunmuş bütün insanlara azadlıq tələb edir. Həmin insanların inancını nəzərə almadan, qərbə, şərqə münasibətini nəzərə almadan. Bax, bizim arzuladığımız və Azərbaycana vəd elədiyimiz gələcək də budur ki, adamların deməli, hansı millətdən olmağı əsas götürülmədən, inancı əsas götürülmədən, sosial vəziyyəti, siyasi mənsubiyyəti, cinsi əsas götürülmədən, insansan, vətəndaşsan, haqqın bu ölkədə qorunacaq. Heç kimin sənin haqqını pozmaq imkanı olmayacaq. Bu əlavə bir təkan verməlidir ki, Azərbaycan cəmiyyətinin bütün qatları, bütün təbəqələri hamılıqla məhz həmin bax bu Azərbaycanın demokratik seçimi, Azərbaycanın Avropaya inteqrasiya seçiminə hamılıqla dəstək olsunlar. Təşəkkürlər Əli bəy və dəyərli izləyicilər, lütfən bir qədər daha fəal olun, proqramı bəyənin və paylaşın. Əli bəy, Avropanın siyasəti ilə bağlı maraqlı sanki gəlişmələr var. Nədir bu? Deməli, hətta inzibati həbslər də, işgəncələr də daxil olmaqla siyasi həbslərin geniş spektri hallanır Avropa Şurasının, Avropa Birliyinin son qərarlarında. Beləcə də indicə qeyd etdiyimiz kimi dindarların da siyasi məhbus olduqları xüsusilə vurğulanır. Bu, Avropa siyasətində insan haqlarına doğru ciddi bir dönüş mü baş verir? Bu günlər Avropa Birliyi insan haqlarını pozan vəzifəli şəxslərə qarşı da sanksiyalara başlayacağını elan edib. Sanki belə çıxır ki, İlham Əliyev vaxtında aralanıb Avropa Birliyindən, amma Avropa Birliyinə arxa çevirməklə İlham Əliyev Azərbaycanlı məmurları gözlənilən mümkün sanksiyalardan qoruya bilərmi? Axırından elə başlayayım. Xeyr, Qənimət bəy. Deməli, çox mühüm hadisə baş verir, çox doğru buyurdunuz. Təşəkkür edirəm bu məsələnin üzərinə dayandığınız üçün.
Avropa Birliği birinci gün çox mühüm bir qərar verdi, razılaşma əldə elədi. Avropa Birliyinin xarici işlər nazirləri razılıq əldə elədilər ki, Avropa Birliyi bütün dünya üzrə insan hüquq və azadlıqlarını pozan vəzifəli şəxslərə ünvanlı sanksiya qoymağa başlayacaqlar və bunun hüquqi bazası yaradılacaq. Niyə birinci gün bu qərarın verilməsi mümkün oldu? Çünki İlham Əliyevin də dostu olan Macaristanın baş naziri Urban bu qərarı veto edirdi. Məhz Macaristan istəmirdi ki, heç mən istisna eləmirəm ki, Azərbaycanın, Rusiyanın da əli vardı Urbanın bu qərarında. Çünki hər iki ölkə ilə avtoritar rejimlərlə dostluq edir Macaristanın baş naziri. Amma o veto götürüldü. Avropa Birliyi onlara başa saldı ki, Macaristan Avropa Birliyinin ümumi iradəsinin qarşısını ala bilməz və artıq Avropa Birliyi yeşilliklə belə qərara gəldi ki, yox, insan hüquqlarını pozan, insanlığa meydan oxuyan bütün vəzifəli şəxslərə və dünyanın hər yerində orada yaşamağından asılı olmayaraq, hansı ölkədə olmağından asılı olmayaraq, həmin ölkənin Avropa ilə strateji tərəfdaş olub-olmamağından asılı olmayaraq, Avropaya inteqrasiya edib-etməməyindən asılı olmayaraq, hamısına sanksiya tətbiq olunacaq və belə bir razılaşma çox müthiş, gözəl bir hadisədir. Açığı, hüquq müdafiəçiləri xeyli müddətdir ki, bunun üzərində işləyirdilər ki, Avropa Birliyində də o Magnitski aktda analoji olan bir akt qəbul olunsun. ABŞ-da bu var, Kanada'da, pribaltik ölkələrində, bir sıra Avropa ölkələrində də bu var. Amma hal-hazırda razılaşma artıq bütövlükdə Avropa Birliyinin bu işə qoşulmağından gedir. Müəyyən əlbəttə prosedurlar vaxt aparacaq. Bəzi ekspertlər deyir ki, bu prosesin işlək vəziyyətə gəlib çıxmağı bir hardasa 6 aya qədər vaxt apara bilər. Yəni, indi nazirlər razılığa gəliblər. Nazirlərin gəldiyi razılığın əsasında Avropa Birliyi Xarici Siyasət və Təhlükəsizlik Komissarı təkliflər verəcək hüquqi, necə bu həll olunsun. Və sonra təzədən Avropa Birliyi Şurası razılaşdırılacaq və sonra artıq bu deməli tətbiq olunmağa başlayacaq və siyahlar müəyyənləşəcək. Amma artıq indidən hər kəs bilsin, Avropa Birliyinin sanksiyaları çox təsirli olacaq. Söhbət ABŞ-ın sanksiyalarından da getmir. Çünki açıqı azərbaycanlı məmurların çox az bir qismi gedib ABŞ-a çıxıblar. Əksəriyyətinin varidatı, Qənimət bəy bunu siz hamdan yaxşı bilirsiniz, Avropadadır. Öz də yer gəlmişəm, onlara başa salmaq lazım ki, Avropa artıq bütövdür, onun qərbi şərqi yoxdur. Elə Çexiyada Avropadır, hətta həmin o qaçıb gizləndikləri bəzilərinin Macaristan da, Bolqaristan da, o şərqi Avropa ölkələrini ki, bunlar özlərinə rahat hesab edirdilər. Onların hamısı Avropa Birliyinin yurisdiksiyası altındadır və Avropa Birliyi açıq mövqe qoyur ortalığa ki, artıq yetər. Nə ilə bağlıdır bu? Nə ilə bağlıdır? Birincisi, Qənimət bəy, bu internetin inkişafı, interaktivlik Avropa siyasətini, qərb siyasətinin özünü də daha da demokratikləşdirir. Yəni, onlar demokratik idilər özlərinə, daxili siyasətlərində. Amma xarici siyasətdə davam edirdi həmin o real politik. Amma indi internet hamıya danışmaq imkanı verib, Avropalı da azad insan daxil. Bir necə yəni, sən burada mənə demokratiyadan, ümumbəşər dəyərlərdən danışırsan, amma filan yerdə adam yiyəni müdafiə edirsən, filan yerdə öz xalqına işgəncə verəni müdafiə edirsən, filan korrupsiyonerlə oturub durursan, xeyri olsun, sən belə yaxşı adamsansa, öz ölkəmi çıxanda da gedib yaxşı adamlarla oturub durmalısan. Necə olur ki, sən burada mənim ölkəmdə, mənim gözümün qabağında özü yaxşı aparırsan, amma sərhədli keçən kimi gedirsən avtoritar dövlət başçıları ilə korrupsiya əlaqəsinə girirsən, onların cinayətlərini örtbasdır edirsən, xeyir olsun. Bu təpki var Avropa və Qərb siyasətinin üzərində. Birinci səbəb bax bununla əlaqədardır. İkinci, vaxt var idi ki, dünyada bu avtoritar represiv rejimlər lap çox idi. Açıqı, onun hansına sanksiya qoyacaqsan. Elə bir vaxt var idi ki, dünyanın yarısı represiv hökumətlər idi. Onda dünyanın yarısına, bir yarısı, öbür yarısına sanksiya qoymalı idi. Onda effekt olmur axı. Amma indi bunu açıq demək lazımdır. Bir ovuc həmin bu sanksiyaların hədəfi olacaq dövlət qalıb. O dövlətlərin məmurları qalıb. Qalanları özləri xalqlar dəyişiklik edirlər, məmurlar ağıllanırlar. Amma sona qalmış 5-10 dövlət var ki, orada represiya hökm sürür, sifarişli hökmlər çıxarılır, işgəncə verilir.
və o halda həmin bu 5-10 ölkəni ağıllandırmaqdan ötürü, oranın məmurlarını cəzalandırmaqdan ötürü artıq bu mexanizm işə düşə bilər, həm də bu mexanizm koordinasiya olacaq. Təkcə ABŞ-ın olanda bu Magnitski aktı o effekti vermədi. Amma indi Avropa Birliyi və ABŞ ikisi birlikdə bu sanksiya siyasətini aparanda demək olar ki, bu yüksək Çinli korrupsiyonerlərin belini qıracaq. Çünki bunların əksəriyyəti xalqlarına zülm eləyirlər, oğurluyurlar, yeri gəlmişən sanksiyalar təkcə insan hüquqlarını pozan vəzifəli şəxslərə əhatə eləməyəcək. Həm də korrupsiyoner vəzifəli şəxslərə əhatə eləyəcək. Ona görə də bu insanlar ki, pul toplamaq üçün, gedib qərbdə cahçalanla yaşamaq üçün bu qəddarlığı eləyirdilər, öz həmvətənlərinə, soydaşlarına zülm eləyirdilər, indi gedib onların o qərbdə cahçalanla yaşama şansı olmayacaq. Və bu effektiv silah olacaq. Ona görə də hesab edirəm ki, Avropa Birliyinin bu siyasəti bizim üçün yaxşı xəbərdir. Azərbaycanda əzilən, haqq ədalət istəyən insanlar üçün yaxşı xəbərdir. İşgəncə mintləri də yaxşı-yaxşı düşünsünlər. Baxın, onlara neçənci dəfə xəbərdarlıq gəlir ki, özlərini yığışdırsınlar, öz soydaşlarına zülm eləməsinlər. Onsuz da bu zülm müvəqqətidir. Onsuz da bu zülmlə əbədi kürsi əldə eləyə bilməyəcəklər. Özləri üçün də problem yaratmasınlar. Sağ olun, Əli bəy. Və dəyərli izləyicilər, əlbəttə bugünkü söhbətimizin əsas mövzusu yadımdadır. Əsas mövzu da proqramın əvvəlində anons etdiyim kimi Maltada davam edən korrupsiya cinayətlərinin Azərbaycan hakimiyyətinə mümkün təsirləridir. Əslində, məncə Avropa istəsə elə indi də Azərbaycandakı rejimə çox ciddi zərbə vura bilər, ancaq açığı bu söhbətləri hələ istəyirəm biraz sonraya saxlayaq. İndi mən nəzarət edirəm bizə YouTube kanallarında, eləcə də Facebookda baxanların sayı tədricən artır, bir qədər də belə izləyicilərimiz yığışsın və indi izləyənlərdən də xahiş edirəm, bu prosesə kömək eləyin, bəyənin və paylaşın bu proqramı, dəyərli izləyicilər. Hələlik isə əlbəttə ölkədə baş verənlərlə bağlı da sizə bir neçə sualım olacaq. İstəyirəm bir qədər hələ hökumətin daxilindəki məsələlərə toxunaq. Hakimiyyət və ona yaranmaq istəyənlər var ki, bir sürü. Onlar da iddia eləyirlər ki, ölkədə şıdırğı, hansı da islahatlar gedir. Çoxlu sayda iri buynuzlu məmuru da işdən çıxardıblar. Ancaq müxalifət də islahatın getdiyi fikirləri ilə qətiyyən barışmır. Bir yana baxanda o da var ki, ölkədə ciddi dəyişikliklər hər halda baş verir. Amma nəyə görə bu baş verənləri siz islahat hesab etmirsiniz? İslahat deyilsə, bu baş verənlərin adı nədir, Əli bəy? Çox sağ olun, Qənimət bəy. Yenə də çox aktual sualdır. Əvvəla dərhal qeyd edeyim ki, islahat hesab etmirik. Niyə görə islahat hesab etmirik? Başlayım ardıcıl argumentlərimi söyləməyə. Birincisi, islahat üçün islahat eləyən tərəfin vəziyyəti düzgün dəyərləndirməsi, islahata ehtiyacı etiraf etməsi lazımdır. İslahat nə zaman yaranır? Dəyişmək, köklü şəkildə dəyişmək, deməli nəsə pisdir, hardasa uğursuzluq var, bu qəbul olunmalıdır ki, sən nəyisə dəyişəsən. O yoxdursa, o etiraf yoxdursa, mən elə dünənə qədər hər şeyi düz eləmişəm, düşüncəsi təfəkkürü ilə islahat aparmaq olmaz. Deməli, birinci islahatın əsas şərti olan islahatçı təfəkkür, dünya görüşü yoxdur. Ona görə inanmıram. İkincisi, islahatı həyata keçirəcək komanda olmalıdır. Bu günləri bəzi yaşlı məmurlar çıxarılır, yerinə cavan məmurlar təyin olunur. Amma bu məmurları kim tanıyıb ki, bunlar islahatçıdır? 40 yaşına, 50 yaşına, bəziləri 60 yaşına gəlib çıxıb, heç kim bilməyib ki, bu adam hansı dəyərlərə hörmət qoyur ümumiyyətlə. Ümumiyyətlə, onun üçün hansı dəyərlərin xüsusi önəmi var? O, siyasi proseslərdə hansı baxışlar bölüşür? Bunu bilinməyən texnokratdır. Ondan necə bir islahatçı çıxacaq? Bu adamın heç bir məsələyə mövqeyi məlum deyil. Ən böyük təyinatlardan ən kiçiyinə qədər. Bəlkə siz jurnalistsiniz, araşdırıb siz tapasınız ki, bu yeni təyin olunmuş adamların nə zamansa hansı düşüncə tərzinə, hansı ideoloji cərəyana, hansı dəyərlər sisteminə, hansı prinsiplərə bağlı olduğunu kim bilir?
Kim bu adamların bir konseptual yazısını görüb, oxuyub, bir çıxışının şahidi olub? Bu adamlar ümumiyyətlə Azərbaycan haqqında nə düşünürlər? Hansı dəyərlərə tapınıblar? İlham Əliyevlə bunların arasındakı hansı o ortaq dəyərlərdir ki, bizi islahata aparacaq? Yoxdur belə bir islahatçı komanda. Yeni adamlardır bəli, amma yeni adamlardı araşdırırsan, hansı köhnənin təzə qohumu çıxır. Siz bu işi hamıdan yaxşı bilirsiniz. Vaxtaşırı ilə cəmaatını da yadda salırsınız ki, bizə yeni adı ilə təqdim olunanlar əslində biraz qocalmış korrupsiyonerlərin cavan ailə üzvləridir. Yəni, həmin o ailə hakimiyyəti bütün istiqamətlərdə davam edir. Bu ikinci. Üç, islahat aparan qüvvə siyasi iradəsi olmalıdır və o iradə həm də onu qəbul eləməlidir ki, söhbət siyasi islahatdan gedirsə, bu islahatın nəticəsində hətta o hakimiyyətdən də gedə bilər. Bunu hazır olmayan, buna hazır olmayan qüvvə köklü islahat apara bilməz. İlham Əliyev bunu hələ təsəvvür eləmir, hələ bunu yaxın buraxmır. Ki, belə bir islahat aparacaq ki, onun nəticəsində onun özü, ailəsi hakimiyyətdən uzaqlaşacaq və o siyasi iradə də yoxdur. Və nəhayət, konkret faktlara keçir. Azərbaycan tam avtoritar idarə olunan ölkədir. İndi bu ölkədə islahatlar olsa, nələr dəyişməlidir, o köklü islahatlar nələri əhatə eləməlidir? Siyasətdirsə bu, siyasi sahədə islahatdan gedirsə bu, əlbəttə ilk növbədə bütün fundamental hüquq və azadlıqlar təmin olunmalıdır, azad seçki keçirilməlidir, hakimiyyət bölgüsü təmin olunmalıdır, normal olaraq parlament, icra hakimiyyəti bir-birinə nəzarət eləməlidir və siyasi partiyalar üçün bərabər imkanlar yaradılmalıdır. Real çox partiyalı sistem olmalıdır. Bu istiqamətdə İlham Əliyev onun hökuməti hansı addım atırmı? Xeyr. Necə ola bilər ki, tam avtoritar üsulla idarə olan ölkədə sərbəst toplaşma azadlığı olmasın, amma islahat olsun? Sərbəst toplaşmaq nə deməkdir? Vətəndaşların iştirakçılığı. Azərbaycanın hər bir ucqar bölgəsində də bütün təbəqələr, biz televiziyayla baxırıq da başqa ölkələrdə olanlara, həmkarlar ittifaqları, gənclər təşkilatları, qadınların təşkilatları, gender bərabərliyi ilə bağlı biri mübarizə aparır, uşaqları müdafiə eləmək üçün başqası mübarizə aparır, istehlakçıların hüquqlarını müdafiə eləmək üçün başqası, siyasi partiyalar yarışır, meydanlar qaynayır və insanlar siyasi prosesin iştirakçısı olur. İnsanların kütləvi şəkildə məhbəs şəraitində saxlandığı, böyük bir həbsxanada saxlandığı, heç bir özünün ifadə olmadığı ölkədə necə islahatdan danışmaq olar? Heç bir mətbuatın olmadığı, televiziyalarında, radiolarında, qəzetlərində, hətta saytlarında belə azadlıq olmayan ölkədə necə islahatdan danışmaq olar? Müstəqil məhkəmənin olmadığı və üfüqdə də görünmədiyi ölkədə necə islahatların getdiyindən danışmaq olar? Necə islahatların getdiyindən danışmaq olar ki, ölkədə mülkiyyətin toxunulmazlığı söhbəti yoxdur. Baxın, bir neçə gün bundan qabaq hamımız danışırdıq Əli Həsənovun başına gələnlər. Bir göz qırpımında 10 dənə sahib, nə bilim, neçə dənə obyekt. Niyə belə olmalı da? Hətta bu, belə deyək ki, korrupsiya yolu ilə əldə olunub da. Bu, kiminsə belə bir barmaq işarəsi ilə həll olunmalı məsələ deyil axı. Bundan ötürü istintaq başlamalıdır, cinayət işi açılmalıdır. İş məhkəməyə getməlidir, açıq məhkəmə icrası keçirilməlidir. Əgər orada ortalıqda korrupsiya varsa da, o əldən təzədən alınıb vəliyə verilməli deyil. O korrupsiya yolu ilə qazanılmış pul büdcəyə keçirilməlidir, müsadirə olunmalıdır. Hanı mülkiyyətin toxunulmazlığı, hanı bazar iqtisadiyyatının şərtləri, bərabər rəqabət? Bunların olmadığı yerdə qənimət bəy, islahatlardan danışmaq özünü aldatmaqdır. Ona görə də biz heç bir köklü, dərin islahat görmürük. Hə, nə baş verir? Yaxşı sual vardır. Sualınız uzun idi, içində çoxlu suallar vardır. Bir də ondan ibarət ki, axı bir dəyişikliklər var, nə baş verir? Bəli, dəyişiklik var. Kadr dəyişikliyidir. Amma prinsiplər dəyişmədən dəyişiklikdir. Və bu kadr dəyişikliyinin əsas iki məqsədi var. Birinci və əsas məqsədi bir klan sistemini möhkəmləndirməkdir. Yəni, indiyə qədər mövcud olmuş hökumətin içindəki o iki klan sistemindən bir klan ailə hakimiyyətini tam formalaşdırmalıdır. Bir məqsəd budur. İkinci məqsəd isə həmin o bir klan hakimiyyətini daha da uzatmaqdan ötürü insanların daha çox aqressiya göstərdiyi, uzun illər ərzində gözlərini yormuş, müəyyən artıq tamamilə neqativ imicli şəxsləri hələ bu günləri o oxunmamış vərəq kimi olan yeni adamlarla dəyişməkdir ki, yenidən vaxt alsınlar,
yenidən adamlara ümid versinlər ki, baxın, islahat gedir, bax, filan kəsdən nifrət edirdinizə getdi. Xeyr adamlar da yeri gəlmişkən, ya buna inanıb, ya da özünə inanmış kimi aparırlar. Çox təəssüf ki, aralarında tanınmış adamlar da var. Bəs sən demə, Ramiz Mehdiyev gedib, Əli Həsənov gedib, mən Hacbalı Abdalıbov, o biri Əli Həsənov gedib, işlər düzələcək artıq. Siz indiyə baxın, görün, onlar gedəndən sonra nə dəyişib? O dəyişikliklərdən danışın siz. O dəyişiklik varsa, ondan danışın. Yoxsa kim? Qoca korrupsiyoneri, cavan korrupsiyoner. A klanını, B klanı, əvəz eləməsinin bizə nə dəxli var? Ona görə də hesab edirəm ki, Qənimət bəy, söhbət hansısa islahatlardan yox, dediyim kimi, hakimiyyətin ailə hakimiyyətinə tam olaraq çevrilməsindən, oligarxiya hakimiyyətindən, bir ailənin hakimiyyətinə tam olaraq çevrilməsindən gedir söhbət. Bəy, deməli, sizin təklif elədiyiniz bu köklü islahat ideyası var, köklü islahatlar ideyası. Mən bu ideyaları indi sizin bu təklərinizdən, tənqidlərinizdən eşidərək özümü qoymaq istəyirəm İlham Əliyevin yerinə və fikirləşirəm ki, getməz. Amma niyə getməz? Çox sadə səbəbdən getməz. Bu deyilən ciddi islahatlar İlham Əliyev rejiminin hakimiyyəti itirməsi ilə nəticələnə bilər. Bəs burada bir orta variant hər halda mümkündürmü ki, İlham Əliyevi qorxutmasın? Məsələn, belə deyə o qədər də köklü olmayan, ancaq bütün hallarda islahat, insanların həyatını bir qədər yaxşılaşdırmaq kimi belə bir variant üçün nə edilməlidir? Belə bir variantı prinsipsə siz mümkün sayırsınızmı? Heç olmasa bunu eləyə bilərdi. Bunun çox yaxşı deməli məsələni qoyursunuz, Qənimət bəy. Əslində, indi onun bu ətrafında olanlar bu barədə düşünməlidir. İslahat eləmək, imitasiyası eləmək istəyirlərsə, o köklünü eləməsələr də nələrsə eləməliydilər ki, hansı ki, birbaşa İlham Əliyevin ailə hakimiyyətini təhdid eləməsin. Yəni, əsas kontrolu öz əlində saxlamaqla, amma müəyyən sahələrdə doğrudan da mütərəqqi dəyişikliklər eləmək mümkündür, əlbəttə. Eləmək mümkündür və bu, cəmaata biraz nəfəs qazandırar. İnsanlar biraz rahatlayar. Misal üçün, Azərbaycanda iqtisadiyyatın böyük bir hissəsinə, deməli, bu birinci ailə rəhbərliyi elədiyinə görə, onların monopoliyasına bütün sahələr bir-bir sadalamayan, deməli, bankçılıqdan tutmuşmə sığortaya qədər, bütün sahələrdə. Əksəriyyət onların nəzarətindədir. Deməli, monopoliya varsa, bir ailə tərəfindən, bir ailənin şirkətləri tərəfindən, burada azad bazar iqtisadiyyatından söhbət gedə bilməz. Amma nələr eləmək olar? Misal üçün, həmin korrupsiya və monopoliya köklü şəkildə qalmaq şərti ilə, amma müəyyən sahələri liberallaşdırmaq olardı. Avropa Birliyi neçə vaxtı danışıq aparır ki, Azərbaycan azad daşımaçılıq, aviasiya daşımaçılığı sazişinə qoşulsun. Yəni, sadə ifadə edeyim, azal müqavilə bağlasın Avropanın, həmin o ucuz aviya şirkətləri sərbəst şəkildə Azərbaycana aviya reyslər açsınlar. Yəni, azal rəqabət şəraitində işləsin. Nəticədə, 100 minlərlə azərbaycanlı ucuz bilet alıb Gürcüstanda olduğu kimi gedib Avropa şəhərlərinə istədikləri vaxtı dünyanın hər yerinə gedə bilsinlər. Bunu eləmək olardı da, bir azalı rəqabət şəraitində salmaqla. Bunu eləmək olar. Yaxud, məsələn, banklar öz əllərindədir. Onsuz da daha milyardları yığmışsınız. İndi təzədən 25-30% kreditlər vermək nə deməkdir? Görürsünüz ki, bu kreditlər milləti məhv edir. Xarici banklara imkan yaratmaq olar. Onlar da gələrlər burada, beləliklə, bank faizləri düşər aşağı. İndikindən bir 4 dəfə ucuz kredit verərsən insanlara. İqtisadiyyat canlanar. Adamlar biraz rahatlayar. O bank da sənin əlində hələ qalıb da, onu səndən alan yoxdur. O banklar da sənin, biraz az qazan da, bundan sonra heç olmasa az qazan. Belə xırda şeylər eləmək olarmı? Eləmək olar və mən bunu çoxalda bilərəm. Yaxud tutaq ki, məsələn, indi o az təminatlı ailələr var. Onlarla bağlı tikillərə, əsas yeni tikillərdə qiymətini artırır torpaq sahəsinin ayrılması. Torpaq sahəsində. Torpaq kimindir? Dövlətindir, millətindir də. Onu nəzarət eləyib, həmin o ehtiyacı olan insanlara pulsuz torpaq, sərəncam da pulsuz olsun və onlara ucuz mənzillə təmin eləmək, həmin o imkansız ailələri, gənc ailələri, ipoteka ilə ev tikmək istəyən insanları eləmək olarmı? Olar. Və bununla həmin o milyardlar da əllərindən çıxmaz. Yəni, mən görürsünüz, ən xırda misallar çəkirəm, iqtisadiyyatla bağlı, tax ki. Yaxud kənd təsarifatında əsas yüksəklər öz əllərindədir.
bir 40-50 böyük agroholding düzəldirlər. O əmtəli məhsulları keçirdirlər ora. Su da ora gedir. Hər şey onlara xidmət eləyir. Texnikanın da ən yaxşısı onlardadır. Xaricdən agronom da gətiriblər. Deməli, böyük plantasiyalar qurublar, istirikxanalar düzəldiblər və yenə də o 100 milyonlar kənd təsərrüfatı altında həmin bu 40-50 oliqarxa axır. Yaxşı, bunu saxla əlində, bu kənd təsərrüfatı ilə çalışan 100 minlərlə insana da imkan yaratdı, minimal imkan. Ona da həmin o ucuz kreditlə, doğrudan da onun normal, hədəfli, ünvanlı subsidiyayla, həmin o əkib becərdiyi məhsulu bazara çıxarmaqla, heç olmasa bu kənd təsərrüfatı məhsullarının topdan satışındakı monopoliyanı götürmək olmaz. Bircə kənd təsərrüfatı məhsullarının topdan satışındakı monopoliyanı götürməklə bir 100 minlərlə ailəyə nəfəs qazandırmaq olar. Bu sadəcə mən indi bədahətən iqtisadi sahədə olanları dedim. Sosial sahədə. Yaxşı, ölkənin bu qədər pulu var da. Var ki, pulunuz 690 milyona əlavə təyyarə alırsınızsa, neçə dənə lüks təyyarəniz olu olan 690 milyon manata təzə təyyarə alırsınız. Pulunuz var ki, Sokar gedib 3 milyard Sibirdə bankrot olmuş bir zavodu dirçətməyə pul qoyur da. Pulunuz var ki, gələn il hüquq mühafizə orqanları və icra strukturlarının büdcəsini təkcə bir ildə 1 milyard artırmağı fikirləşir sizə. Uşaq pulu verin millətə. Bunu eləmək olar axı. Bu tamamilə real bir məsələdir. Ləğv elədiyiniz o ünvanlı sosial təminatı bərpa eləyin. O sosial yardımlar 100 minlərlə ailənin son ümid yeri. Niyə ondan su istifadə edirsiniz ki, orada bir neçə min adam rüşvəti verib almışdı? Hamımız bilirdi, kim almışdı o rüşvəti? Sizin təyin elədiyi nazirlər, idarə müdürləri. Onları cəzalandırır. Milləti niyə cəzalandırırsınız? 117 min ailəni həmin o ünvanlı sosial yardımdan məhrum ediblər. Onu bərpa edin. Ya indi düşüblər pensiyonerlərin üzərinə. Sizin indi olduğunuz Fransada Paris dağılırdı pensiya islahatına görə. 62 yaşdan 64-ə qaldırmaq istədiyinə görə Macron hökuməti 1.5 milyon adam çıxmışdı. 100-dən artıq şəhərdə, Fransada. Niyə görə? Orada görürsünüz, orta yaşda nə qədər yüksəkdir. Adamlar pensiyada gəlib sağlam vəziyyətində çıxırlar. Amma burada hər il deməli pensiyanı artıra-artıra gedir və indi birdən-birə elə bir dələduzluq elədilər ki, bu dövlət səviyyəsində dələduzluqdur. Pensiya faktiki ləğv olunur, 25 min stajın yaxud da 28 min pensiya fondunda pulun olmasa, sən ancaq 67 yaşında qocalıq pul alacaqsan. Faktiki 100 minlərlə insanı pensiyadan məhrum edirlər. Bunları elə, bununla hakimiyyətdən getmirsən ki, əksinə sosial bazan güclənir. Bunları eləmək olarmı? Sərbəst toplaşma azadlığını tutaq ki, yaxşı, birdən-birə biz olmadıq Gürcüstan, Ermənistan, çox təəssüf ki, o da bir ayrı utanc. Heç olmasa, bir az geriyə qayıdıb, bu məhsul stadiondakı mitingləri bərpa eləmək olmaz. Heç olmasa, orada, başqa bir şəhərə uyğun yerlərdə mitinglərin keçirilməsi elə dərhal İlham Əliyev yıxacaq hakimiyyətdən. Deməli, yoxdur bu istək. Bunu da eləmək olar. Yaxud siyasi partiyalara münasibət. Yaxşı, Türkiyədə kimi protokol eləmədin. Eləmədin. Bərabər şərait yaratmadın, yaratma. Heç olmasa bu siyasi partiyalara bu düşməncə ritorikanı nümunəsini göstərmədə tabiliyində olanlara. Niyə bu partiyalara münasibətdə o düşməncəsinə ritorika seçilir? Niyə görə bizim ofisimiz olmamalıdır? Onsuz da görürsən ki, ofissiz də işimizi görürük. Bax, ofisimiz yoxdur, neçə illərdir. Amma bizdən ehtiyatlanırsınız və faktiki miting keçirməyimizdən qorxursunuz. Ona görə də imkan vermişsiniz miting keçirməyə. Yaxşı, heç olmasa, bax, əli qolu bağlı vəziyyətdə bizim miting keçirməyimizə bu şəkildə, heç olmasa, əli qolu bağlı vəziyyətdə yarışmağımıza imkan verirsiniz, yox, ona da ürəkləmirsiniz. Yaxşı, o zaman imkan verin, biz də gedək bir yer kirayə eləyək, ofisimiz olsun. Niyə Azərbaycan dünyada negativ işarə ilə göstərməlidir ki, burada siyasi partiyalara bu münasibət var? Bu sadə şeylər eləmək olarmı? Eləmək olar, Qənimət bəy. Yaxud siyasi məhbuslarım. Siyasi məhbuslarım, onsuz da buraxacaqsan, buraxmayacaqsan, indi inşallah o boyda ömrü olmaz rejimin. Amma tutaq ki, gəldilər onlar da Seymur Həzi kimi, Asif Yusifli kimi, həmin o 5 il müddətində günə gün oturdular həbsdə, sonra çıxdılar azadlığa. Ən pis variant da budur da. Amma bütün dünyanı niyə Azərbaycanın üzərinə qaldırırsan? Niyə bütün dünyada Azərbaycanı rüsvar eləyirsiniz öz insanımıza qisas almaqdan ötürü, onları həbsxanalarda çürütməkdən ötürü? Niyə görə bu günləri biz məhbusları Qərb ölkələrinin, Avropa Şurasının, Avropa Birliyinin, ABŞ-ın təzyiqini azad eləməliyik? Bu addım atmaq olmaz. Daha biraz 6 ay tez olsun.
bir il tez olsun. Onsa bu adamlar çıxacaqlar da azadlığa. Belə sadə şeyləri həll eləmək olar Qənimət bəy. Və bu sadaladıqlarım, mən de bütün proqramı buna həsr eləmək istəmirəm, açıq daha uzun da danışa bilərəm. Çox tədbirlər var ki, iqtisadi sahədə, sosial sahədə, siyasi sahədə, hüquqi sahədə o tədbirlərin görülməsi hökuməti sarsıtmaz. Məsələn, məhkəmə islahatı ilə bağlı deyim. Yaxşı, başa düşdük, cəsarət eləmirsiniz ki, tam müstəqil məhkəmələrin yaradılmasını, biz onu köklü islahat hesab edirik, siz də şərt qoydunuz mənə ki, o köklü islahat olmasın da köksüz islahat olsun. Yaxşı, heç olmasa vəkillərdən əl çəkin, bu nə rüsvayçılıqdır? Facebook statusuna görə Elçin Sadıqovu çəkiblər mənşər ayağı. Şəhla Hümbətovanı vəkillər kollegiyasından uzaqlaşdırıblar, deməli, tamamilə mənasız absurd ittihamlara görə. Ölkədə demək olar ki, müstəqil vəkil qoymuyurlar qalmağa. Mən hamısını bir-bir sadalamaq istəmirəm, çünki çox uzundur siyahı, hamısını saymaya bilərəm. Amma ölkədə müstəqil vəkillərlə qırğın aparırlar. Bunu da dayandırmaq olmaz mı? Olar əlbəttə. Avropa məhkəməsinin qərarlarını heç olmasa yerinə yetirmək olar mı? Olar, amma görün, Azərbaycanı daha bir mənfi siyahıya gətirib başda qoydular. Bütün Avropa məkanında Avropa Məhkəməsi qərarlarını ən az icra edən Azərbaycandır. 90% icra eləməyib. Belə bir göstərici başqa heç bir ölkədə yoxdur. Bunu eləmək olar mı? Olar. Qərarları Avropa İnsan Hakları Məhkəməsində ləğv olunmuş. Hakimləri heç olmasa, demirəm hamısını. Hamısını çıxarsaq olar köklü islahat. Dediniz, şərt qoydunuz ki, köklü olmasın. Yaxşı, heç olmasa, qərarları Avropa Məhkəməsində ləğv olunmuş hakimləri uzaqlaşdırmaq olar, onları daha yeni adamlarla əvəz eləmək olar, olar. Məhkəmələri açıq keçirmək, kütləvi informasiya vasitələrinin orada iştirakını təmin eləmək olar, olar əlbəttə. Ya məsələn, sizin qəzetiniz indi qayıdıb gəlib burada, 2016-cı ildən çıxmır. Azadlıq qəzeti və başqa müstəqil qəzetlər yenidən çap olunsa, onsuz da açıq istədiyim ki, hətta məsələn bu saat, sizin bu xoşunuza gəlməyə bilər, amma mən belə hesab edirəm. Bu saat lap sizin də Azadlıq qəzetini Bakıda çap eləmək imkanınız olsa, onsuz da həmin qəzet və başqa qəzetlər internet mediasına uduzacaq auditoriya baxımından. Bu qədər böyük auditoriya inanmıram toplaya biləsiniz. Amma niyə çıxmasın? Niyə çıxmasın? 10 minlərlə tirajla, axı bu necə ola bilər axı 21-ci əsrdə sən qəzetçiliyi məhv eləmsən. Sizin qəzetləri oxuyan yox, hökumətin qəzetlərini yəni. Başqa müstəqil qəzetədə imkan vermişsən. Özü də bilirsən ki... Yazı mədəniyyətlidir, özür istəyirəm. Bu müstəqil qəzetləri olmaqla ölkədə insanların yazı mədəniyyətini də məhv edirlər. Tamamilə doğrudur, Qənimət bəy. Özü də, yəni, rasional heç nə yoxdur. Mən təəccüb edirəm ki, indi ola bilər də, ən müxtəlif səbəblərdən adam özü bu şeyləri düşünə bilmir. Bunun ətrafında heç bu şeylər danışan yoxdur. Sizin onsuzsa, bax bu tirajınızla, siz bu həqiqətləri deyirsinizsə, onsuzsa. Hökumətin istəmədiyi söhbətlər indi milyonlarla tirajla onsuzsa çatır Azərbaycanlılara. Nə olar ki, 3-5 qəzetdə 10 min, 20 min tirajla eyni şeyləri yazsa? Açıq deyək ki, eyni şeyləri yazmayacaqlar. Çünki istər istəməz xaricdə oturub məsuliyyətdən kənar hiss edən adamın daxildə hər zaman polis qapısını döyəcək adamla eyni tempdə yazmayacaqlar. Yenə də hələ içəridə oturub onu yazanlar nə qədər azad və cəsur adamlar olsa da, onlar biraz daha özlərinə senzura qoymuş olacaqlar. Nəinki bir sıra, deməli, Avropadan yayım verən hal-hazırda blogerlər var, internet televiziyalar var. Məsələn, mən sizə aid eləmirəm, siz belə bu televiziyadan dediklərinizi qəzetdə də yazırdınız. Burada da qəzet imkanınız olsa, burada dediklərinizi yazarsınız. Amma bir çoxları var da, biz başa düşürük ki, açıq deyəcəm mən bunu, mən də təqdir eləmirəm, pis deyirəm. Açıq açıqlar zorakılığa çağıranlar da var, söhüş söyənlər də var. Mən bu işin ən zərər çəkmişiyəm. Hökumət bəlkə də birinci eksperimentlərdən birini mənim üzərimdə edib. Söhüşlə bağlı. Amma mən bunu pis deyirəm. Hökumətin də söylməyini pis deyirəm. Müxalifətin də söylməyini pis deyirəm. Çıxsın bunlar sıradan. Bunu yer gəlmişkən yadıma düşdü dedim. Amma əsas vurgulamaq istədiyim odur ki, bir halda ki, milyonlarla tirajı olan söhüşün qabağını ala bilmirsən onsuz da sən. Bu imkan ver 10 min tirajla qəzet çıxsın da. Bütün dünyanın da bu qarşısında töhmət sahibi olmada. Axı, Azərbaycanın bu cür bədnam günə düşməsi bizi gerçəkdən də Ermənistanla müqayisədə çox pis vəziyyətə salır. 166-cı yer media azadlığına görə Talibanla bir sırada olmaq. Nə deməkdir bu? Niyə bunu Azərbaycan hakimiyyəti dərk eləmir? Ona görə də Qənimət bəy, bununla yekunlaşdırım ki, çox sayılı tədbirlər görmək olar ki, onlar bizim vətəndaşlarımıza biraz nəfəs aldırar. Həyatını rahatladar,
amma elə dərhal da İlham Əliyevin hakimiyyətinə son qoymaz. Bunu da eləmirlər. Ona görə də xüsusilə də buradan müraciət edirəm. Vətəndaş cəmiyyəti içində olub. Dünənə qədər özünü müxalifətdə sayıb. Bu günləri İlham Əliyevin komandasının islahatlarından ağız dolusu danışanlara heç olmasa bu elementar şeyləri yadlarına salın eləsinlər. Heç olmasa sizi bu qədər utandırmasınlar. Axı heç nə eləməyə durub dünənə qədər müəyyən ictimai nüfuzu olan adamlar İlham Əliyevin islahatları haqqında danışanda olan qalan nüfuzunu da itirir axı bu adamlar. Heç olmasa özünüzün tamamilə nüfuzdan düşməməyinizin səbəbinə hakimiyyətə tövsiyə eləmək lazımdır ki, bax bu elementar, ən zəruri və köklü yox, köksüz islahatları heç olmasa eləsinlər. Bir nəfər də WhatsApp-dan yazır ki, Əli bəy deyim bunları başa salmasın, eləməzlər. Eləməzlər dəyərli izləyicimiz. Kimi yeri gəlmişdir, Qərmət bəy, bu yarı zarafat suala mən reaksiya vermək istəyirəm. Çünki açıq adamlarımızda belə bir təsəvvür var ki, güya ölkədə vəziyyətin pis olmağı bizə sərf eləyir və müxalifət istəməli ki, daha da pis olsun, bu bizə sərf eləyir. Elə deyil, əziz həmvətənlər. Biz vəziyyətin nisbətən yaxşı olmağını istəyirik. Bizim soydaşlarımız, bizim siyasətdə olmağımızın səbəbi sizin həyatınızdır. Sizin həyat səviyyəniz, sizin ədalətə, qanunçuluğa, azadlığa qovuşmaq istəyinizə görə biz özümüzü odaqlamışıq, bu risklərin hamısını yaşayırıq. Sizin həyatınız biraz yaxşılaşacaqsa, bu bizi sevindirəcək. Qoy bir neçə milyon ailə uşaq pulu alsın. Eybi yox, müxalifətin buna görə şansları azalacaqsa, biraz azalsın. Bayaq dediyim o islahatlar olsun, buna görə əgər müxalifətin şansları azalacaqsa, azalsın. Hər çənd ki, açığı, mən hesab eləmirəm ki, bu məsələnin ölkədəki siyasi prosesin taleyinə negatif təsiri var. Hesab edirəm ki, əksinə, cəmaat görəndən sonra ki, bu mütərəqbi dəyişikliklər ölkəni nəfəs aldırır, o zaman bu dəyişikliklərin daha köklüsünü istəməlidirlər də məntiqlə. Əgər bu islahat kimi nəzərdə tutulan işlərin hələ 30%-nin görülməsi milyonlarla insana müəyyən qədər bir rahatlıq və nəfəs gətirəcəksə, indi görün biz onu 90%, 100% yerinə yetirsək, sizin həyatınız necə yaxşı olacaq? Əksinə bu stimul yaratmalıdır ki, insanlarımızın özgüvəni artmalıdır ki, yox, mən azadlığımı artıq tam həcmdə istəyirəm, istəmirəm azadlığı zərrə-zərrə, qram-qram. Buna gəlib çıxmalıdır əslində bizim soydaşlarımız. Mən həmvətənlərimizə inanıram və bilirəm ki, onları belə ucuz, xırda məsələlər aldadıb əsas amaldan, azadlıq və ədalət amalından uzaqlaşdıra bilməz. Əksinə, siz müəyyən bir üstünlüklər qazansaz, məsələn o media ilə bağlı, vəkilliklə bağlı, məhkəmələrlə bağlı, sosial-iqtisadi məsələlərlə bağlı, əksinə daha tez taqətimizi qaldıra bilərik biz. O zaman biz artıq biraz maksimalist ola bilərik. Bizi indi millətcə elə günə qoyublar ki, insanlarımızın milyonlarla sayılan hissəsi sadəcə çörək dərdini çəkir. Heç internetə gəlib çıxa bilmir. Çörək, çörəkdən başqa sabahlar uşağı məktəbə necə göndərmək, xəstə, evdə olan xəstəyə dərmanı necə almaq dərdi insanları böyük düşünməkdən qoyub. Ona görə də əksinə, narahat olmaq lazım deyil və bu barədə də əmin olun. Ölkədə vəziyyətin nə qədər yaxşı olsa bizə o qədər xeyirdir. Birinci, bunu bizim insanlıq borcumuz tələb edir. İkincisi də, heç siyasi baxımdan da bunun bizə ziyanı olmaz, narahat olmayın. Və nəhayət bu Malta məsələsi haqqında ki, bir kabus kimi gəlib dirənib Azərbaycan hökumətinin və şəxsən İlham Əliyevin gözlərinin qarşısına. Bu cinayət araşdırmaları Əli bəy Azərbaycana qədər uzana bilərmi? İlham Əliyevin anti-Avropa bəyanatları həm də bu Malta işi ilə nə qədər bağlıdır sizcə? Qərmət bəy, elə İlham Əliyevin anti-Avropa bəyanatları səslənəndən dərhal sonra, səhv eləmirəmsə, sizinlə söhbətdə idi. Mən dərhal dedim ki, bu qabaqdan gəlmişdik. Əslində, deməli, İlham Əliyevi gözləyən nəsnələrsə var, o özü bilir ki, xüsusilə Malta işi ilə bağlı Azərbaycan hakimiyyətinin üstündə gəlinə bilər. Ona görə də, deməli, bu qabaqdan gəlmişdik eləyir ki, mən özüm Avropadan aralanıram. Amma əslində, Avropadan böyük bir tsunami gəlir, böyük bir kabus fırlanır Azərbaycan hakimiyyətinin başının üzərində. Mən sizlə tamamilə razıyam. Siz deməli, belə də təqdim eləmişsiniz bu məsələni. Nə baş verir? Azərbaycana gəlib uzanacaq mı? Artıq uzanıb. Artıq deməli uzanıb. Bilirsiniz, Daftə Qaliziyanın öldürülməsindən sonra, iki il qabaqçı bunu terrorla öldürüblər, öldürülməsindən sonra böyük bir koalisiya yaranıb.
jurnalist koalisiyası. Onun işini davam etdirməklə bağlı. Və xeyli ciddi dünyanın mətbuat qurumlarında bu koalisiyaya dəstək verir. Və onlar araşdırmaları davam etdirirlər. Onların bu işdən vaz keçmək fikri yoxdur. Və Daphne Galizia'nın ailə üzvləri də çox yaxşı halda yer gəlmişsən. Biz belə nümunələri bilməliyik. Çünki daha ətraflı demək istəmirəm, amma Azərbaycanda bizi məyus eləyən ailələr olur. Hansısa miqdarda pulun müqabilində ailə üzvünün qanını batırmağa gedən ailələr olur, çox təəssüf ki, bu mənim çox üzən bir məsələdir. Daphne Galizia'nın ailəsi, uşaqları, atası, anası, bacıları çox prinsipialdırlar. Və onlar bu qanın batırılmağına imkan verməmək əzmindədirlər. Və Daphne Galizia'nın həmkarları, hansı ki, böyük bir koalisiya yaradırlar, o koalisiyada olan jurnalistlər də bu işi davam elətdirirlər. Və onların yazdığı yazıların hamısında artıq sistematik olaraq Qənimət bəy Azərbaycan izindən yazılır artıq. Yəni, bu iş artıq gəlib çatıb Azərbaycana. Çünki həmin Daphne Galizia'nın araşdırdığı, o araşdırmaçı jurnalist idi, araşdırdığı həmin o korrupsiya işlərinin bir ayağı Azərbaycan olub. Özdə bir xətlə bağlanmayıb Malta və Azərbaycan arasındakı korrupsiya. Əvvəla çox orada böyük bir məsələ Sokarla bağlıdır. Sokar orada 2013-cü ildə yerli orada o mafiyozlarla bir yerdə, indi tutulub artıq, bu artıq oranın ən böyük mafiyozlarından biri hesab olunurdu, 17 qara şirkətinin rəhbəri, ondan bir yerdə bir şirkət açıb və həmin o şirkət Malta hökumətindən 450 milyon avroluq müqavilə alıb. Sonra da illərlə deməli Maltaya qaz satıblar. Nə qazı satıblar? Bizim qazı yox, o sıxışdırılmış qazı satıblar. Shell şirkətindən, bizim olmayan qazı, fikir verin, necə bir öz aləmlərində mükəmməl korrupsiya mexanizmi qurublar. Axı, İlham Əliyev arada deyir ki, biz dünyaya yol göstəririk, bizim nümunəmizdən istifadə edirlər. Başqa sahələrdə olmasa da korrupsiyada Azərbaycan məmurlarının çox içidir ağlı. Deməli, Sokar sıxılmış qazı alır Shell şirkətindən, Avropada olan Shell şirkətindən oturub Bakıda. Onu satır özünün o yaratdığı Maltadakı şirkətə, amma necə satır? Deməli, özü alır, konkret orada məsələn bir müddət araşdırılıb, 113 milyon dollara aldığı qazı özünün Maltadakı şirkətinə satır 153 milyona, 40 milyon artıq qazandılar mı? Həmin o Maltadakı şirkəti də satır Maltaya. Və beləliklə, bir neçə il ərzində Malta hökuməti Azərbaycanın vasitəçiliyinə görə, Sokarın vasitəçiliyinə görə 30-40% baha qaz alıb. Yəni, həmin o atqat deyir deyil, İlham Əliyev deyir ki, Fəhman Hüseyin öyrədib güya. Bax, həmin o atqatdan söhbət gedir, bəli. Həmin ondan söhbət gedir ki, deməli, Sokar bu qədər bir işin altındadır. Bunu, Malta bunun yaxasını buraxa bilməz, çünki Maltanın 1 milyarda qədər pulu gedib bu işə. Yəni, Muskat da istifaya gedəcək, indiki baş nazir. Bu işlə əli olan məmurlar da hamısı həbs olunacaq, artıq bir neçəsi həbs olunub. O zaman kim bunun qabağını alacaq ki, bu iş araşdırılmasın? Burada konkret olaraq Maltanın öz marağı var, çünki pul Maltanın pulu olur. Yəni, bu məsələdə açığı azərbaycanlı korrupsiyonerlər bu dəfə yedikləri o iş üzrə, yedikləri bizim pul olmayıb, Maltalıların pulu olur. Deməli, orada, deməli, Maltada qazı baha qiymətə satıblar. Ucuz alıb baha satmaq arasında xeyli oradan pul qazanırlar. Bu bir epizoddan canlı. Orada deməli banklar olub, sonradan həmin jurnalist araşdırmaları deyir ki, o bankın da birbaşa hakim ailə ilə əlaqəsi olub. Cəmi 150 müştərisi olub. Təsəvvür edin, Avropada bir bank düşünün, 300 milyon avro aktivi olsun və 150 cəmi müştərisi olsun, onun da əksəriyyəti azərbaycanlı oliqarxlar olsun. Deməli, o bankdan, Pilatus bankdan pul köçürmələri üçün istifadə ediblər. Bax, əsas cinayət buradadır. Həmin o çirkli pulların yuyulmağı, çirkli pulların yuyulmağından söhbət gedir. Necə bu mexanizm baş verir? Deməli, Azərbaycandan pul köçürülüb Dubaya, Dubaydan köçürülüb Maltada həmin o Pilatus banka, Pilatus bankdan artıq Böyük Britaniyanın nəzarətində olan Virgin adalarındakı hesablara. Yəni, izi itirə-itirə çevrəni böyük götürüblər də dairəni. Güya öz əlamlərində izi itirirlər. Deməli, Azərbaycandan pulu məqsəd Virgin adalarındakı hesablara köçürməkdir. Amma bunu birbaşa eləyəndə açıq-aşkar görünür. Ona görə nə edirlər? Azərbaycandan həmin oğurlanmış milyardları, söhbət milyardlardan gedir. Həmin oğurlanmış milyardları köçürdüblər Dubaydakı saxta hesablara. Həmin o Dubaydakı saxta hesablardan, Maltadakı hesablara, oradan Virgin adalarına. Yəni, buradan Malta
çirkli pulların yuyulmağında əsas iştirakçı olan bir dövlət olub və burada əsas yuyulan pulun da böyük bir qismi Azərbaycan deməli korrupsiyonerlərinə məxsus olan pullar olub. Ona görə də bu iş gəlib mütləq bura çıxacaq. Mütləq Azərbaycanla bağlı bir ayağı olacaq. Hə, indi onun deməli necə olacaq təfərrüatı? Bu sadə onun müzakirəsi gedir açığı. Ailə də tələb edir ki, bu iş davam eləsin. Hal-hazırda başqa məsələlər də var o işlə bağlı, Azərbaycanın bu işlə iştirakı ilə bağlı. Konkret olaraq İlham Əliyevin qızının Malta baş nazirinin həyat yoldaşına pul köçürməsi də var ortalıqda. Bunların hamısının izahatı olmalı. Amma bir belə deyək, bunu Daphne Galizyanın oğlu da qəribə bir şəkildə ifadə edib ki, İlham Əliyev hakimiyyətdədir və çoxlu pulu var, belə şəkildə bir şərtlə bir söz deyib. Siz necə izah edirsiniz? Yəni bu dəfə də rejim öz pulunun gücünə Malta işini bağlaya bilərmi? Bu istintaq hara qədər irəliləyə bilər? Həm də inanırsınızmı ki, bu iş sona qədər obyektiv araşdırılacaq, yoxsa da bunun da taliyi olacaq Azərbaycan landramatının taliyi kimi bir şey? Yaxşı məsələdir Qənimət bəyim. Əslində bizi də düşündürür və maraqlandırır. Maltadakı, bütün dünyadakı azadlıq carçılarını maraqlandırır ki, çox təəssüf ki, bir sıra hallarda Avropa strukturları, bütün işte qərb strukturları, həmin o real politik dediyimiz məsələyə görə, yəni öz rasional maraqlarının təmin edilməsi üçün bəzi hallarda korrupsiya hallarına göz yumurlar. Bunun ən parlaq nümunələrindən biri Azərbaycan landramatı işidir, sizin xatırlatdığınız. Azərbaycan landramatı işində nədən gedir söhbət? 2 ilin ərzində cəmisi 3,9 milyard pulu Azərbaycanın, indi bəlkə biz vaxtı ilə çox danışmışıq, amma bəziləri bəlkə də unudub artıq. Azərbaycanın Müdafiə Nazirliyindən, silah satışından, Müdafiə Sənayesi Nazirliyindən, Fövqəladə Hallar Nazirliyindən, telefon şirkətlərindən alıblar, göndəriblər deməli, həmin o Danske Bank vasitəsilə, burada da vasitəçi Danske Bank idi, onun vasitəsilə Londondakı offshore şirkətlərə. Bu iş açılıb nə vaxtdır? 2017-ci ilin sentyabrında. Artıq 3-cü ildir. 3-cü ildir ki, Böyük Britaniyanın mütəşəkkil cinayətkarlığı araşdıran qurumu bu işi araşdırır, hələ ortaya nəticə qoymayın. Görür gəlmişəm, biz buna hər fürsətdə öz etirazımızı bildiririk beynəlxalq görüşlərimizdə. Əlbəttə bu olmamalıdır. Biz də bununla bağlı səsimizi qaldırırıq. Amma açığı bu dəfə hesab edirəm ki, bu işi örtbastır eləmək alınmayacaq. Niyə görə alınmayacaq? Birincisi, bu işin arxasında konkret olaraq Daphne Galizyanın ailə üzvləri möhkəm durub və dünya mətbuatı bu ailəyə ciddi dəstək verir və təkcə ailə də deyil. Dediyim kimi, Daphne Galizyanın araşdırmaçı həmkarları çox ciddi şəkildə bu işin üstündə dayanıblar. Bax, burada biraz İlham Əliyevin bəxti gətirmir ki, bu işin sahibləri var, bu işi konkret təqib edən insanlar var və onlar inanmıram ki, belə asan sakitləşdirsinlər bu məsələ ilə bağlı. Və indi də onların axırıncı tələbləri bilirsiniz nədir Qənimət bəy? Europol, Avropa polisi bu işi araşdırsın. Malta hüquq mühafizə orqanlarının monopoliyasında qalmasın bu araşdırma. Və Europol araşdıranda bunu, burada çoxlu dövlətlər var, çoxlu maraqlar var və orada açığı bu sirri gizlətmək mümkün olmayacaq. Hətta hansısa dövlətlər öz maraqlarına görə. Azərbaycan hakimiyyəti ilə bağlı, fərqi yoxdur, orada Moldaviya hakimiyyətindən də pul yuma var, Rusiyadan da pul yuma var. Bütün bunların hansını gizlətmək istəsə, o biri ölkənin polisi bundan xəbər tutacaq axı. Ona görə də hesab edirəm ki, Europolun burada iştirakı artdıqca bunu gizlətmə şansı azalacaq. Və nəhayət, Avropa siyasətçiləri artıq yoruludurlar korrupsiyonerləri himayə eləməkdən və korrupsiyonerlərlə adlarının hallanmağından. Ona görə də hesab edirəm ki, bu dəfə bu iş müəyyən bir mərhələyə qədər irəliləyəcək. Hərçənd ki, açıq demək lazımdır, hələ bu mərhələnin özü Azərbaycan dövlətinə böyük zərbədir. Görün, Azərbaycanın dövlət neft şirkəti SOKAR, əslində Azərbaycan iqtisadiyyatının çox əhəmiyyətli bir hissəsidir də. Bizim əslində nəyimiz var ki, SOKAR-dan başqa, demək olar ki. Kimimiz var ki, Rövnəqdən başqa? Bəli, indi siz təsəvvür edin ki, məsələn, bu iş gəlib SOKAR-ın nəzər cəhətdən üzərinə sanksiya ilə nəticələnsə, bu Azərbaycan üçün birisi nə deməkdir? Bu çox dəhşətli bir nəticələr doğura bilər. Deməli, bu adamlar öz nəfslərinə görə dövləti alət eləyiblər. Heç nəzərə almayıblar ki, bunlar dövləti təmsil eləyirlər və bu nəfsin güdazına bütöv bir dövlət gedə bilər.
Ona görə də hesab edirəm ki, bu məsələnin araşdırması gedəcək. Avropa qurumları da bunu davam edəcək. Amma biz azərbaycanlılar da həssas yanaşmalıyıq. Tələb eləməliyik bütün bu məsələləri. İndi sadə bizim soydaşımız deyəcək ki, mən necə tələb edeyim? Tutaq ki, mənim imkanım olur səfirlərlə, başqa diplomatlarla görüşdən bu barədə fikrimi deyirəm. Mən də sizin fikrinizi deyirəm. Amma sizin də eləyə biləcəyiniz bir məsələ var. Məsələn, bu Malta işi ilə bağlı, mən sosial şəbəkələrə baxıram. Nə qədər adam paylaşım edir? Nə qədər adam bu barədə yazılar yazır? Çox az adam. Bunu etiraf eləmək lazımdır. Mən belə ara bir gözümün ucu ilə baxıb görürəm. Miting tələbləri var və mən sevindirir, qoy olsun miting tələbləri. Mübarizə, səfərbər olunmaq. Bilirəm ki, on minlərlə insan ölkəni dəyişmək istəyir. Amma bunu demək lazımdır ki, hər birimiz çalışıb içimizdəki qorxuya qalib gəlməliyik. Azərbaycanlılar həmin bu Malta korrupsiyası haqqında kütləvi danışmalıdırlar. Azərbaycan landramatı haqqında kütləvi danışmalıdırlar. Azərbaycanı bu günləri küncə qoymuş, təcrid eləmiş və ermənilərin qabağında məğlub hala salmış. Bu nəhəng korrupsiyadan biz hamılıqla danışmalıyıq, hər yerdə danışmalıyıq. Facebookda, YouTube-da, Instagramda, Twitterdə, bütün başqa sosial şəbəkələrdə, real həyatda biz bunu o qədər kütləvi şəkildə danışıb müzakirə eləməliyik. Bu barədə danışanlara elə kütləvi dəstək verməliyik ki, Azərbaycanın özündə ciddi bir ictimai rəy yaransın. Bundan əlaqədar olaraq. Mən əminəm ki, daha doğrusu mən bunu tarixi təcrübədən deyəm. Lap belə deyək də gənc adamlar ola bilər ki, xatırlamayacaqlar. Qənimət bəy və hörmətli tamaşaçılar hansılar ki xatırlayırsınız. Bir dəfə yadınıza gəlir, nə məsələ oldusa 2 qəpik benzinin qiyməti qalxmışdı. Hansısa bir vergi maxinasiyasının nəticəsində, deməli, benzinin qiyməti 2 qəpik qalxmışdı. Sosial şəbəkələrdə elə bir fırtına yarandı ki, hökumət o 2 qəpiklik artımı ləğv elədi. Qənimət bəy yadınızdadır? Yadımdadır, bəli, yadıma gəlir. İndi mən sizdən soruşam, əziz həmvətənlər, ərklə, mən də sizin qardaşınız, nə bilim, əminiz, dayınız, yaxınınız kimi soruşuram. Həmin o 2 qəpik benzinin qiyməti üçün elədiyiz fəallığı, bu nəhəng korrupsiya ilə bağlı elədiyiz, Malta ilə bağlı danışdınız bu barədə, bu milyardlar, həmin o 590 milyon alınmış təyyarə ilə bağlı elədiyiz bunu. Həmin o Panama sənədləri ortalığa çıxanda, Virgin adalarındakı milyardlar ortalığa çıxanda, o 2 qəpik benzin artımına olan reaksiya oldu, olmadı. Özümüzü də biraz tənqid eləməliyik. Biz üzərimizə daha çox məsuliyyət götürməliyik. Biz tələbkar vətəndaş olmalıyıq. Və nəhayət, buradan bizim dəyişikliyi, belə deyək, bir an öncə tələb eləyən, daha tez tələb eləyən həm vətənlərimizə səslənmək istəyirəm ki, sizin üzərinizə 2 qat artıq məsuliyyət düşür ki, siz bu millətin təşkilatlanması üçün qollarınızı çırmayın. Yalnız 10, 20, 30 min insanın fədakarlığı ilə bir ölkənin qədərini, taleyini dəyişmək olmaz. Biz çox olmalıyıq. Çox olmaq üçün çox danışmaq, çox paylaşmaq, fikir mübadiləsi aparmaq, insanlarımızı maarifləndirmək, təşkilatlandırmaq lazımdır. Və yadınıza salıram, təşkilatlanma yenə də aşağıdan başlamalıdır. Məhəllə məhəllə, küçə küçə, bina bina, kənd kənd, təşkilatlanmaq, həmin bax bütün bu informasiya resurslarını paylaşmaq, Turan TV-nin hər bir evə girməsinə kömək eləmək, Azərbaycan saatı, Osman qızı və başqa mütərəqqi, müxalif mövqeli internet kanallarına abunə olmaq, onları paylaşmaq, onları yaymaq və bütövlükdə maarifçilik işini gücləndirmək və təşkilatlanmaq lazımdır. Əli bəy, Sevinç xanımın da sualı var. Sevinç Osman qızının, biz indi Sevinç xanımın da kanalından yayılırıq və nəzarət edə bildiyim qədər indi bizi təxminən 8 min nəfərdən çox adam izləyir canlı. Sevinç xanım seçkilərlə bağlı soruşur. Əslində, vəkillərlə bağlı da bir qeyd var. Onu siz bayaq xatırlatdınız deyin, üstündən keçirəm. Seçki ilə bağlıdır Sevinç xanımın sualı ki, bir Siyavuş Novruzovun dediyi ilə yap belə bir bəyanat verdi ki, Güya Milli Şura seçkiyə qoşulmaz, onun legitimliyi tanınmayacaqmı? Və elə bu kontekstdə Sevinç xanım müsabatın seçki qərarına münasibətinizi də bildirmək istəyir. Birincisi, Güya Milli Şuranı indiyə qədər hökumət tanımışdı ki, nə belə tanımasın. Milli Şura ilə bağlı onsuz da bizə ofis vermirlər, qeydə almayıblar. Hətta Xalq Cəbhəsinin belə, deməli, Xalq Cəbhəsinin qeydiyyatı var, amma deməli, Xalq Cəbhəsinin mənim sədr olmağımı ancaq
Prokurorluq və Daxili İşlər Nazirliyinin bəyanatlarında tanıyırlar. Başqa heç bir halda tanımırlar. Güya onu da şübhə altına alırlar. Axırıncı bizim qurultayımızın nəticələrini qəbul eləmirlər öz aləmlərində. Bu bizə heç nə vermir və bizdən də heç nə almır açıqı. Və bu çox ucuz bir şantajdır. Biz nəinki Milli Şuranın, hökumətin nəzərində, özə bu legitimlik hökumətin nəzərində həll olunmur. Xalqın nəzərində bizim elə bir legitimliyimiz var ki, Azərbaycan hökuməti yap qarşı ona ancaq həsədlə baxa bilər ki, kaş ki Azərbaycan hökumətinin də Milli Şura kimi xalq nəzərində legitimliyi olaydı. Ona görə bizim üçün önəmli olan xalqın qarşısındakı legitimliyimizdir və bizim bu seçki oyununa qatılmamağımız əlbəttə ki, bizim xalq nəzdindəki legitimliyimizi artıracaq. Və bizim, bilirsiniz, xalqla açıq danışmaq lazımdır. İki tərəf var da, xalq və hökumət. Xalq narazıdır hökumətdən. Bunu bütün, xüsusilə YouTube tamaşaçıları yaxşı bilir. YouTube-da keçirilən, deməli, bütün sorğular bunu ortalığa qoyur. Xalq hökumətdən narazıdır. Bu bir mənalıdır. Və siyasi qüvvə ya xalqın yanında olacaq, ya hökumətin. Biz fəxr eləyirik ki, Milli Şura olaraq, xalq cəbhəsi olaraq xalqın yanındayıq. Bunu açıq demək lazımdır. Seçkilərin boykotu əslində xalqdan gələn qərardır, bilirsiniz. Xalq da elə-belə bu fikrə düşmüyü be. Artıq dəfələrlə seçkilərdə aldadılıb, ümidləri qırılıb, seçki saxtakarlığının şahidi olub və başa düşüb ki, seçki institutunu bu hökumət ləğv eləyib. Ona görə də seçki institutuna inanmır, gəlmir seçkilərə. Biz də xalqımızın istədiyi mövqeyi seçmişik əslində. Bizim mənə etiraf edirəm. Deməli, bizim yaxın çevrə ilə bir dar çərçivəli söhbətimiz, müzakirəmiz gedirdi. Orada dostlardan biri dedi ki, mən yazmışam ki, artıq xalq cəbhəsinin, Milli Şuranın seçkilərlə bağlı mövqeyini xalq müdafiə eləyib. Mən dostcasına irad tutdum ki, əslində xalq, Milli Şuranın xalq cəbhəsinin mövqeyini müdafiə eləməyib. Milli Şura və xalq cəbhəsi xalqın istədiyi qərarı verir. Əslində birinci boykotu xalq eləyib. Çünki xalqın arasında, bax bu saat indi biz burada, elə buradan da soruşaq adamlarımızı. Onlar belə nəticəsi əvvəlcədən bilinə, saxtakar komissiyaları keçirdiyi, heç bir seçki mühiti olmayan seçkilərdə iştirakın əleyhinədirlər. Və olduqca aşağı olacaq seçkilərdə iştirak. Və bu xalqın qərarıdır. Ona görə də bizim üçün önəmli olan xalqın bəyənməsidir. Xalqın nəzdində olan etibarımızı itirməməkdir. Və hökumət bizim nə qədər qeyri-qanuni, qeyri-legitim elan eləsə, xalqın nəzərində bizim mövqeyimiz buna görə heç yıpranmaz, əksinə daha da möhkəmlənər. Ona görə də, deməli, bu Siyavuş Novruzovun dili ilə hökumətin dediyi fikir bizi heç narahat eləmir. Müsavat partiyasının əlbəttə ki, seçkilərə getməsini istəmirdik. Bizim Arif bəylə İkili görüşümüz olmuşdu və mən orada ifadə eləmişdim ki, biz əlbəttə ki, 15-ci ildə, 2015-ci ildə hamımız birlikdə seçkiləri boykot eləmişik. Ondan sonra heç nə mütərəqqi mənada dəyişməyib. 2018-ci ildə yenə də, deməli, biz birlikdə hamımız prezident seçkilərini boykot eləmişik. O zaman müsavatla birgə mitinglər də eləmişdik ki, axı o vaxtdan bəri ölkədə vəziyyət ancaq pisləşib, yaxşılaşmayıb. Ona görə də mənim umduğum, biz Müsavat Partiyası ilə funksional əməkdaşlıq edirik, bunu cəmaat bilməlidir ki, biz bir blokda deyilik və bizim bir-birimizin qarşısında öhdəliyimiz yoxdur. Sadəcə mən öz umduğumu ifadə elədim ki, Milli Şura xalq cəbhəsi olaraq biz sizi də bu mövqədə görmək istəyirik. O da dedi ki, biz məclisimizdə bütün tərəfləri dinləyərək qərar qəbul edəcəyik. Qəbul edilmiş qərar Müsavat Partiyasının qərarıdır. Mənim bir prinsipim var, əziz həmvətənlər. Mən hesab edirəm ki, siyasi partiyalar bir-birinə qiymət verməli deyirlər. Siyasi partiyaların əməlinə qiyməti xalq verməlidir. Bax, ona görə də indi mən konkret olaraq yeni müxalifət daxili, hansısa bir müzakirənin açılması üçün əsaslar vermək istəmirəm. Hörmətli Sevinç xanım da bunu nəzərə alsın. Və hesab eləyirəm ki, Müsavat Partiyasının da, Xalq Cəbhəsinin, Milli Şuranın da seçkilərlə bağlı verdiyi qərara xalq özü qiymət verməlidir. Mən xalqımızın ədalətli mövqeyinə inanıram. Mən sadəcə hər fürsətdə öz qərarımızın motivlərini izah edə bilərəm. Öz qərarımızın doğru olduğunu vurğulaya bilərəm. Qərar vermək isə yenə də seçicinin və xalqımızındır. Öz qərarımızın isə günü-günlə tam əmin oluram ki, doğru qərar olur. Seçicinin nəticəsi əvvəlcədən məlumdur. Siyahlar tutulur. Hər hansı ciddi bir mübarizə aparmaq imkanları olmayacaq çox təəssüf ki.
və bu prosesə qatılıb onu əlavə legitimləşdirmək bizim işimiz deyildi. Ona görə də hesab edirəm ki, biz düzgün qərar vermişik. Biz xalqımızın böyük çoxunluğu ilə bir yerdəyik. Və indi seçkiyə gedən insanların da hamısını bərabərləşdirmək istəmirəm açıq. Yəni, müxalifət adı ilə gedənlərin. Əz şübhəsiz ki, müxalifət adı ilə seçkiyə qatılan insanların arasında çox peşəkar deməli, oyunçular var ki, onlar fürsətdən istifadə edib, məsələn, parlamentdə o müxalifət adı ilə təyin olunanların birinin yerinə özü keçmək istəyir. Bax, indi orada da yenə də bu saat var bir 10 nəfər adam ki, müxalifət adı ilə. Əz şübhəsiz ki, bugün müxalifət adı ilə təyin olunan, seçkiyə gedən insanların arasında onu arzulayanlar var ki, mən Araz Əlizadənin yerinə mən olaydım, məni seçirdilər, Qüdrət Həsənquliyevin yerinə məni seçirdilər, Tahir Kərimin yerini də arzulayanlar var və s. Belə adamlar var, hamıya bərabər baxmayan. Amma eyni zamanda, doğrudan da xüsusən gənclər arasında özünü sınamaq istəyənlər var. Özünü sınamaq istəyən insanlar var ki, məsələn, ola bilsin ki, Xalq Cəbhəsinin keçdiyi mübarizə, bizim başımıza gələnlər ona kifayət eləmir. Deyir ki, mən bunu özüm yaşamaq istəyirəm. Mən də gedib o seçki komissiyalarını görmək istəyirəm. Mən özümü yoxlamaq istəyirəm kampaniyada. Ona görə mən açığı hamıya eyni qiymətlə baxmıram və hesab edirəm ki, tələsməyək. İki aydan sonra bilinəcək. Nə bilinəcək iki aydan sonra? Bir, biz böyük bir təşkilatlanma, böyük bir kampaniya aparacağıq, cəmiyyəti canlandıracağıq, bunu biləcəyik ki, bacardılar, bacarmadılar. Bəs biz səslərimizi qoruyacağıq, meydanlarda olacağıq, cəmi 2 ay qalıb. Biləcəyik ki, bunu bacardılar, yoxsa bacarmadılar. Və ondan sonra parlamentdə, deməli, keçmiş adamlar, ondan sonra yenə də seçim olacaq. Tutaq ki, 3-5 nəfər keçdi həmin bu müxalifət düşərgəsindən parlamentdə. Sonra nə olacaq? Həmin adamlar yenə də seçim qarşısına qalacaqlar. Kimin yanındadırlar? Hökumətin, yoxsa xalqın? Tutaq ki, hansı yolundan gəldilər, keçdilər, onu qoyduq qırağa. Amma indi parlamentdə fəaliyyət göstərmək lazımdır. Sən kimin yanındasan? İşgəncədən danışa biləsən o parlament tribunasında. Danışa biləcəksənmi? Gəncədə, Tərtərdə, Nardaranda, nə bilim, 19 oktyabr mitingində yaşanan işgəncələr barədə. Danışa biləcəksənsə, eyb yox, xalqın xeyrinə olar sənin orada olmağın. Əgər sən indi haqqında danışdığımız Malta işini o tribunadan səsləndirə biləcəksənsə, əgər Panama sənədlərindən, ölkədən də oğurlanıb aparılmış 48 milyarddan, həmin o əsassız şəkildə alınmış bədxərcliklə, israfçılıqla 590 milyonluq təyyarədən parlament tribunasından danışacaqsansa, eyb yox, sənin ora keçmə yolunu kimsə təqdir eləməsə də, sən millətə fayda vermiş olacaqsan və biz həmin adama fərqli yanaşacaq. Yox, əgər gedib bugünkü həmin o müxalifət adı ilə təyin olunmuş adamlar kimi hökumətin cızdığı çərçivənin içində fəaliyyət göstərəcəksənsə və hökumətlə yox, müxalifətlə, onsuz da başı dərddə olan, hər şey əlindən alınmış, işsizliyə sövq edilmiş, həbsxanalara sövq edilmiş müxalifətlə mübarizə aparacaqsansa, onda da sıran bilinəcək də, o zaman da daha artıq sənin müxalifət kimi tanınmağına son qoyulacaq. Ona görə də səbirlə yanaşmaq lazımdır. Bugünlərə hamıya eyni aşından baxmağın mən tərəfdarı deyiləm. Mən istisna eləmirəm ki, bugün o namizədliyini vermiş adamların arasında bu işə bir məşq kimi, özünü yoxlama kimi, yaxud da keçərəmsə millətimə xidmət edirəm kimi fikirdə olan adamlar da var. Hərçənd ki, dediyim kimi, indiki parlament müxalifətini, hökumətin təyin elədiyi müxalifətin yerində olmaq eşqi ilə alışıb yananlar da var. Əsasən, açığı, mən indi bunu prinsip etibarilə cümanlarım var ki, kim hansı kateqoriya aiddir, amma mənə uyğun olmaz bu barədə danışmaq. Mən xalqımızın ədalətinə inanıram. Onlar həssas baxacaqlar, görəcəklər. Doğrudan da burada məqsədi sadəcə mandat almaq, parlamentdə təmsil olunmaq, sonra da hökumətin qaydalarına uyğunlaşmaq olan adamlar cəmiyyət tərəfindən dəstəyini qısa müddətdə itirəcəklər. O adamlar artıq necə indi bu gün parlamentdə olanlar müxalifət sayılmırlar, o adamlar da müxalifət sayılmayacaqlar. Yox, əgər doğrudan da adam mübarizə ilə insanları meydanlara çıxardaraq gedib orada təmsil olunacaqsa və mənim dediyim və demədiyim prinsipial söhbətləri orada eləyəcəksə, o zaman yenə də eybi yox. O içərdə biz parlamentin kənarında yenə bir formasını tapıb əməkdaşlıq eləyərik millətin xilası üçün. Təki elə adamlarımız olsun. Təşəkkürlər Əli bəy. Çox sağ olun, dəyərli izləyicilər. Lütfən bu proqramdan ayrılmadan öncə onu bəyənin və paylaşın, sonra ayrılın.
Bir daha təşəkkürlər Əli bəy, çox sağ olun. Sağ olun Qənimət bəy və hörmətli tamaşaçılar, hamınıza mən də təşəkkür edirəm.